Baş sponsor Final Çayı. Sabahınız xeyirli, gününüz uğurlu olsun değerli izleyiciler. Aprel ayının 19-u, haftanın 3-cü iş gününde her birinizi ürəkdən salamlayırıq. Ve yaxın 2 saat yarım ərzində size bol məlumatımız, haberlerimiz, söhbətlerimiz olacak. Sabahınız xeyir olsun ATV Səhərdə. Her birinizi hoş gördük. Həmişə olduğu kimi gün başlayıb, ATV Səhər başlayıb. Günə gümrah başlayın. Xoş əhval ruhi ilə, bol məlumatla başlayın. Gəlin görək, bugün ATV Səhərdə neler olacak? Ölkənin qeyri neft sektoru üzrə ixracatı 45% artıb. 2022-ci ildə ilk dəfə olaraq Azərbaycan qeyri neft ixracatı 3 milyard dollardan çox oldu. Bu müstəqil illərində ən böyük rəqəm idi. Telefonunuzdan neçə saat ayrı qala bilirsiniz? Telefonsuz qalmaq demək olar ki, mümkün deyil. Yadımdan çıxıb evdə qalanda məcbur olub qayıdıram götürürəm. Smartfon vasitəsilə izləndiyimiz doğrudurmu? Bu çərşənbədə hədəfsiz, düşündürən sualları ilə paytaxt sakinlərini hədəf aldı. Bax belə, gördünüz ki, artıq çox belə deyim, gərəkli, lazımlı mövzuları araşdırmışıq, hətta müzakirə edəcəyik. Məncə günün mövzusunu artıq elan edək. Əslində anonslarda bir qədər bu mövzudan bəhs olundu. Söhbət telefonlardan gedir. Telefonsuz qala bilərsiniz, yoxsa yox? Sual hər birimizə aiddir, bizə də, sizə də. Telefonsuz qala bilərik, yoxsa yox? Məncə yox, qala bilmərik. Və mən sonda deyəcəm. Nə qədər qala bilərik sualı var. Çünki telefonsuz biz qala bilmirik. Gündəlik biz onu istifadə edirik. Təbii ki, sizin yox cavabınız tam olaraq qəbul ola bilməyəcək. Niyə? Çünki biz hər gün demək olar ki, telefondan istifadə edirik. Sadəcə marağımız odur ki, neçə müddət telefonsuz qala bilərik? Bax, budur. Əsas suallardan biri. Cavablarınızı yazın 055-114-99-94 bizim WhatsApp nömrəmizdir. Telefonunuzdan neçə saat ayrı qala bilirsiniz? Telefonsuz qalmaq demək olar ki, mümkün deyil. Yadımdan çıxıb evdə qalanda məcbur olub qayıdıram götürürəm. Smartfon vasitəsilə izləndiyimiz doğrudurmu? Doğrudur yoxsa yox? Bəli, bilmirəm bu doğrudur yoxsa yox, amma bu doğrudur ki, BMT Dünya Təşkilatının baş katibi Antonio Guterres'in telefonlarının dinlənilməsi ilə bağlı bir narahatlıq yaşayır. Bax, bu xəbər doğrudur. Belə ki, xəbərlə narahatlığı ilə bağlı o Amerika Birləşmiş Ştatlarına rəsmi olaraq narahatlığını bildirib. Bu barədə BMT-nin sözçüsü Stefan Dujarric jurnalistlərə açıqlamasında deyib. BMT-nin baş katibinin və digər yüksək səviyyəli nümayəndələrinin danışıqlarının Amerika Birləşmiş Ştatlarının belə deyim, hakimiyyət orqanları tərəfindən dinləmə və müdaxilə obyekti olması barədə son xəbərlərlə bağlı narahatlığımızı rəsmi olaraq Ağ Ev sahiblərinə bildirdik deyə o qeyd edib. Onun sözlərinə görə bu cür hərəkətlər Birləşmiş Millətlər Təşkilatının nizamnaməsi, BMT-nin imtiyazları və immunitetləri haqqında konvensiyasından irəli gələn Amerika Birləşmiş Ştatları öhdəliklərinə uyğun gəlmir. Yəni təsdiqini hələ tam olaraq tapmayıb, izlənilir yoxsa yox, amma narahatlığı bu qədər yəni həddi aşıbsa, deməli ki, bir tutarlı səbəbi var. Hətta TikTok-u da qadağan eləyiblər Amerika Birləşmiş Ştatlarının bir ştatında ümumilikdə sakinlər də istifadə edə bilməz, hökumət nümayəndələri də, deməli nəsə bilirlər. Amerika Birləşmiş Ştatlarında Amerika Birləşmiş Ştatları hökuməti Twitter platformasında istifadəçilərin mesajlarını oxumaq səlahiyyətinə malikdir. Hətta bu dərəcədə. Bunu milyarder Elon Musk jurnalistlərə açıqlamasında deyib. Musk bildirir ki, Amerika Birləşmiş Ştatları hökumətinin Twitter istifadəçilərinin mesajlarını oxumaq hüququnun olduğunu öyrənəndə şoka düşüb. Amerika Birləşmiş Ştatları hökumətinin Twitterdə baş verən hər şeyə tam giriş imkanına malik olması məni heyrətə gətirdi və bundan xəbərim yox idi. Yəni Elon Musk'ın özünün belə xəbəri yoxdur. Görün, arxada onlar necə iş görüblər ki, hətta Elon Musk'ın xəbəri olmadan onları oxumaq mümkün olub. Amma qəribədir ki, texnologiya nə qədər inkişaf elədikcə, onun yenilikləri, yeni xüsusiyyətləri nə qədər artdıqca insanlar bir o qədər ondan qorunmağa çalışırlar. Bax, süni intellekt çıxdı, insanlar TikTok qadağı eləyirlər. Yəni
anlamaq biraz çətin olur ki, biz bunu istəyirik, yoxsa istəmirik. Yəni, bu bizə faydalıdır, gərəklidir, yoxsa yox. Hətta filmlərdə də göstərirlər. Süni intellekt o qədər inkişaf elətdirirlər ki, indi düz o filmlərdə də hələ ki, ümid edirik ki, gerçəkdə olmayacaq. İnsan zəkasını üstələyir və başlayır onun üzərində hökmranlıq eləməyə. Süni intellekt söhbət filmlərdən gedir hələ ki. Bəli, amma biz elan etmişdik ki, bir neçə peşə növlərini artıq o sıradan çıxaracaq. Süni intellekt, çünki artıq gərək qalmayacaq həmin peşələrə. Yəni, süni intellekti yaradan da insandır, sonra o peşəsini, belə deyim, onun öz yaratdığı onun insanın əlindən almış sayılır. Google şirkəti axtarış sisteminə yeni süni intellekt xüsusiyyətləri əlavə edəcək. Bildirilir ki, şirkət 2022-ci ilin may ayından bu xüsusiyyətlər üzərində işləyir. Yeni funksiyalar sayəsində sorğu əsasında kod yazmaq, proqram təminatı ilə bağlı sorğulara cavab vermək və chatbotla musiqi axtarışı həyata keçirmək mümkün olacaq. İlkin mərhələdə 1 milyona yaxın insanın yeni funksiyalardan istifadə edə biləcəyi bildirilib. Suriya 10 illik fasilədən sonra Tunislə diplomatik əlaqələri bərpa edir və tezliklə Tunislə səfirliyini açacaq. Tunis Afrika Pressi nəşri xəbər verir ki, bu barədə Suriyanın Xarici İşlər və Mühacirlər Naziri Feysəl Miqdad Tunis Prezidenti Qais Səidlə görüşdən sonra bildirib. Miqdadın sözlərinə görə Suriya-Tunis münasibətləri iki ölkə arasında əlaqələrin kəsildiyi 2012-ci ilə qədər yaxşı olub. Suriyalı Nazir və Tunis Prezidenti regionda baş verənləri müzakirə edib və ərəb xalqının maraqları naminə səyləri iki qat artırmaq üçün ümumi iradəni təsdiqləyiblər. Tunis, Suriya ilə diplomatik əlaqələri təxminən 10 il əvvəl bu ölkədə silahlı qarşıdurmaların başlamasından qısa müddət sonra kəsib. Kanada müxalifəti Başnazir Justin Trudeau'nun Yamaykada Milad bayramı keçirməsinin vergi ödəyicilərinə 160 min Kanada dollarına başa gəlməsini ölkə vətəndaşlarına qarşı hörmətsizlik hesab edir. Etiraza Kivevek blokunun lideri Yves-François Blanchard edib, bu vergi ödəyicilərinə qarşı hörmətsizlikdir, hər gün böyük problemlərlə üzləşən insanlara hörmətsizlikdir deyə o bildirib. O əlavə edib ki, qalmaq üçün belə bahalı yer seçməklə Trudeau tələsik qərar verib. Fakt budur ki, başnazirin həyat tərzi belədir, belə yaşayır, yəni insanların problemlərini başa düşmür deyə Kanadanın yeni Demokrat Partiyasının lideri Jagmeet Singh vurğulayıb. Kanada parlamentinin iclasında iştirak edən Trudeau isə müxalifətin bu məsələ ilə ünvanlanan suallarını cavabsız qoyub. Yəni o düşünür ki, bu qərar onun özünə məxsusdur və mühakimə olunmamalıdır. New Yorkun Manhattan rayonunda parking binasının uçması nəticəsində azı bir nəfər ölüb. Bunu New Yorkun meri Eric Adams bildirib. Adams vurğulayır ki, binanın digər konstruksiyaları son dərəcə qeyri-sabitdir. Ona görə də xilas edicilər vəziyyəti qiymətləndirmək üçün xüsusi avadanlıqdan istifadə edirlər. Hadisə nəticəsində həmçinin bir neçə avtomobilə ciddi ziyan deyib. Şəhərin yanğın söndürmə idarəsinin məlumatına görə hadisə nəticəsində xəsarət alan 6 nəfər xəstəxanalara aparılıb. New York yanğından mühafizə idarəsi Manhattanın aşağı hissəsində parkingin çökdüyü yerdə işləyir. İnsanlar dağıntılar altında ola bilər, məlumatda deyilir. Yəni, zəlzələ səbəb olmayıb da bu uçquna. Bu binanın konstruksiyasında olan boşluqlar səbəbindən meydana gəlib. Çindən xəbərimiz var və təəssüflər olsun ki, bu da yaxşı xəbər deyil. Çinin paytaxtı Pekində xəstəxanada baş verən yanğın nəticəsində azı 21 nəfər həyatını itirib. Bu barədə CNN məlumat yayıb. Bildirilib ki, xəstəxanada olan 71 pasiyent təxliyə edilib. Söz gedən yanğın Pekində son illərin ən ölümcül hadisələrindən biridir. Orada sonuncu dəfə ağır yanğın hadisəsi 2017-ci ildə baş verib və həmin vaxt 19 nəfər həyatını itirmişdi, amma bu yanğın nəticəsində 21 nəfər həyatını itirib. Xorvatiyanın paytaxtı Zagrebdə keçirilən Avropa çempionatında dünən Azərbaycanın sərbəst güləş millisi 2 qızıl, 1 gümüş medal qazanıb. Günün son görüşünə Magomedxan Magomedov çıxıb. Milliləşdirilən güləşçi 97 kg çəki dərəcəsində Gürcüstanlı Cevi Matçaraşvili ilə finalda üz-üzə gəlib. Azərbaycan təmsilçisi öndə olsa da son saniyələrdə üstünlüyü əldən verərək 3-4 hesabı ilə məğlub olub və ikinci yeri tutub. Magomedova qədər Zagrebdəki yarışda millinin digər üzvləri 57 kg-da Əli Abbas Rızazadə karyerasında birinci, Hacı Əliyev 70 kg-da isə
dördüncü dəfə qitə birinciliyinin qalibi olub. Təbrik edirik, uğurları bol olsun. Ümumiyyətlə, Hacı Əliyev. Hacı Əliyev bizdə qonaq olmuşdu. Ona hətta canlı əfsanə də deyirlər. Çünki o, yəni, o məğlub olsa, mən idmançılardandır ki, o qədər onun uğuru var və Azərbaycanımızın hər kəsin fəxridir. Yəni, o məğlub olsa biz təəccüblənərdik. Amma onun qalib gəlməyi artıq bizim üçün təəccüblü görünmür və təşəkkür edirik idmançılarımıza. Allah güc versin onlara. Bütün idmançılarımıza uğurlar diləyirik. Onların uğuru əslində bizim ölkənin uğurudur. Fəxr edirik. UEFA Çempionlar Liqasında 1/4 final mərhələsinin ikinci cavab oyunu keçirilib. Bununla da ilk yarım finalçılar məlum olub. Turnirin son qalibi İspanya Real Madrid'i bu raundda İngiltərə təmsilçisi Chelsea'ni mübarizədən kənarlaşdırıb, kral klubu evdə olduğu kimi rəqibini səfərdə də məğlubiyyətə uğradıb. Rodrigo'nun 58 və 80-ci dəqiqələrdə vurduğu qollar sayəsində Madridlilər birinci maçda olduğu kimi yenə 2-0 hesablı qələbə əldə ediblər. İtaliya klublarının duelindən isə Milan üstün ayrılıb. A seriyasının lideri Napoli ilə evdə yeganə qolla məğlub edən Rossellinlər səfərdə rəqibi ilə bərabərə qalıblar. Olivier Giroud 43-cü dəqiqədə hesabı açıb, Viktor Osimhenin 93-cü. Bəli, sizə indi, belə deyim, bayram kimdir hadisədən danışacaq. Bu qalibiyyətdən, zəfərdən danışdıq. Bu amma ad günüdür, söhbət ad gündən gedir. Özdə nə az, nə çox, 103 yaşın qeyd olunması səbəbi ilə keçirilən ad gündən. Amma bu hansısa bir insana aid deyil bu təmtaraqlı ad günü. Türkiyənin Kocaeli əyalətinin Darıca şəhərindəki zooparkın ən qocaman sakini 103 yaşlı Tısbağanın ad günü qeyd olunub. Bugünlərdə onun ad günü mərasimi çox təntənəli şəkildə keçirilib. Tısbağa həmçinin zooparkın ən çox ziyarət olunan canlısıdır və görünür ki, onun sevənləri də onun ad günündə iştirak ediblər. Bax, belə balaca ziyarətçisi də hətta gəlib, yəqin ki, ona hədiyəsini uzadır. Görün üçün nəsir görüb bu? Yəni, indi bilmirəm, bəlkə də ona sahiblənən insanlar bəlkə də dünyasını dəyişib, amma o yaşayır. Təbiətinin canlısıdır. Ümumiyyətlə, heyvanlarla amma yaşlı olduğu hiss olunur, bax, bir dənə boğazındakı qırışlara. Yaşlı olsa da əsas odur ki, sağlamdır, hər hansısa bir problemi yoxdur olduğu halda. Bu qədər ömür sürməzdir, nə deyirik, uzun ömürlü olsun. İndi yenə də heyvanlardan danışacaq. Balinadan qaçan pingvin turistlərin qayığına sığınır. Yəni, onlar da anlayırlar ki, harasa sığınmaq olar. Başa düşüb ki, orada insanlar var, insanlara sığınmaq mümkündür və orada olan insanlar da görünür ki, çox maraqla, həvəslə qarşılayıb olur. Now the orca is going to jump in. Heçlər rahat deyil oraların arasında. Fikirləşir ki, insanlar tam təhlükəsiz, bəli, tam təhlükəsiz hissidir özünü. Ey bari. Deyəcək, siz geçsin, mən niyə getmək? Bərabər gedirik də. Burada nə var ki? Bu xəbərimiz də heyvanlar haqqındadır, daha doğrusu meymun haqqındadır. Deməli, meymuna fokus göstərirlər və meymunun reaksiyası məni şoka saldı, yəni. Onun necə vəziyyətə uyğun reaksiya göstərməyə heyrətləndirdi məni. İnsanlar istəyir onu heyrətləndirsin, o dollarla zarafat edir ki, yəni mənə heyrətləndirirsən. Ümumiyyət dolların həqiqətən də davranışları, insinkləri çox qəribədir, maraqlıdır. Hiss olunur ki, onların da yumor hissi var hətta. Telefonunuzdan neçə saat ayrı qala bilirsiniz? Telefonsuz qalmaq demək olar ki, mümkün deyil. Yadımdan çıxıb evdə qalanda məcbur olub qayıdıram, götürürəm. Smartfon vasitəsilə izləndiyimiz doğrudurmu? Xanımın dediyi ki, mən doğru deyəsəyim. Telefon evdə qalanda dürx oluram da ki, bu niyə qaldı axı? Mən bir də geri qayıtmalıyam və mümkün də deyil ki, yoluma davam edim, telefon evdə qalsın. Çünki mümkün deyil həqiqətən telefonsuz günü keçirmək. Yəqin ki, çoxunuzda belədir. Bəzən insan özünü məcbur edəndə mümkün olur əslində, amma ki, niyə də özünü məcbur edəsən ki, telefonun varsa istifadə elə də. Əslində, telefon da yox, internetsiz məncə mümkün deyil. Məncə onların artıq kompleks bir şəklini alır. Yəni, telefon, zəng çox az hallarda olurdu, artıq WhatsApp var, yəni kimin harada olduğunu Instagram vasitəsilə bilirsən, harada olduğu məkanı etiketləyir, yəni bilirsən ki, haradadır, kim günü harada keçirdi, kimlə keçirdi. Yəni, məncə bu, artıq insanların bir-birinə xəbər vermədən bir-birindən əlaqə formasına çevrilib. Yəni, bir-birindən əslində danışımlara xəbər vermirlər, amma hamının bir-birindən xəbəri var. Buna görə də telefon doğrudan da həyatımızın ayrılmaz bir hissəsinə çevrilib. Bunun həm müsbət, əlbəttə ki, həm də mənfi tərəfləri var. Bir çox vacib işləri telefon vasitəsilə həll edirik, amma
Telefonda şəxsi məlumatlar da vardı. Bax, ondan ehtiyatlı olmalıyıq. Həmişə ondan ehtiyat edirik ki, görəsən, bu şəxsi məlumatlarımızı kimsə izləyə bilir, yoxsa yox. Amma bir onu bilirəm ki, ağlımızdan keçəndə ki, misal üçün, hər hansısa bir geyimi ala, bir də görürük ki, qarşımıza çıxdı onun reklamları. Düşünsən belə o. Bir dəfə axtarış verirsən, görürsən, bütün platformalarda artıq qarşına həmin məhsul çıxır. Demək ki, orada izlənilə bilən məqamlar var. Bir çoxları üçün ağıllı telefon can rahatlığıdır. İşini qısa müddətdə yerindən tərpənmədən həll edə bilərsən. Hətta ucqar kənd sakini uzaq Liviya səhrasındakı bir nəfərlə səsli və ya görüntülü ünsiyyət qura bilər. Amma bəli, texnologiyanın da bir əmması var. Şəxsi məlumatların başqaları tərəfindən oğurlanması və ya mobil cihazın izlənilməsi və s. Mütəxəssislər deyir ki, telefonumuza proqramlar yükləyərkən özümüz də bilmədən onun bizi izləməsinə icazə veririk. Ekranınızda bu haqda qısa bir nöqtələr var ki, yəni onlar aktivləşir və sizə göstərir ki, hal-hazırda mikrofonun səs yazısı istifadə olunur. Bunu çox asanla görə bilərsiniz. Misal üçün, adi belə bir WhatsApp yazışmada səsli mesaj göndərərkən, əgər siz özünüz səsli mesajı yazmağa başlamışsınızsa, görəcəksiniz ki, ekranın yuxarı hissəsində adətən sarı rəngdə olan və narıncı rəngdə olan bir işarə yanır. Və siz səsli mesaj yazıb qutarana kimi o narıncı rəngdə o işarə yanmağa davam edir. Əsas odur ki, o digər vaxtlarda yanmasın. Proqramların etibarlığından əmin olmaq üçün onu yalnız rəsmi mağazalardan yükləmək lazımdır. Bu həm də mobil cihazları viruslardan qorumaq deməkdir. Çünki ora düşən proqramlar məhz bu sistemlər tərəfindən, Apple və Google tərəfindən ciddi yoxlamadan keçirirlər və onların proqram kodu öyrənilir. Proqram kodunda gizli izləmə funksiyası varsa, onlar test olunurlar əvvəlcə ora yerləşmə icazəsi alana kimi. Əgər aşkar olunarsa ki, onlar hansısa bir məlumatı açıq-aşkar yığıb və harası ötürürlər üçüncü tərəflərə, o zaman təbii ki, bu cür proqramların yerləşdirilməsinə icazə verilmir. İstənilən halda diqqətli olmalıyıq. Telefona yüklədiyimiz proqramların kontakt, qaleriya kimi məlumatlar bazasına əl çatanlığını məhdudlaşdırmaq lazımdır. Ehtiyac olmadıqda cihazın geolokasiya təyinatını deaktiv etməliyik. Ruhiyyə Balakişiyeva, Azər Nağıyev, ATV Səhər. Bilmədiyimiz məqamlar var da, həmişə olur. Nə qədər də öyrənməyə çalışsaq, öyrənə bilmədiyimiz tərəflər də olur. Ümumiyyətlə, telefonsuz həyatımızı hazırda təsəvvür eləmək bir qədər qeyri mümkündür. Bilirik ki, yəni, inan, kiməsə sənə desə ki, mənim telefonum yoxdur, sənə çox qəribə gələcək ki, heç mi telefonun yoxdur, deyəcək. Yəni, belə halına rastlaşdığımız halda bizə qəribə gələ bilər, amma artıq telefonsuz da qala bilmirik. Ona görə də fikirlərinizi yazın ki, neçə müddət telefonsuz qala bilərsiniz. Düzdür, sualımız ümumi də ki, telefonsuz qala bilərsiniz, yoxsa yox. Amma onun müddəti var da istənilən halda. Yazanlar çoxdur. Öncə başlayım. Şəkinin Qozlubulaq kəndindən yazan izləyicimizdən deyir ki, telefon hava su deyil ki, onsuz qala bilməyək. Hətta olmasa sevinərəm, çünki uşaqların hamısı eynək taxır, gözləri zəifləyib. Həm də işlərimizi ləngidir. Həyatda mümkünsüz heç nə yoxdur, ölümdən başqa. İşlərimizi ləngitməyə razıyam. Niyə? Çünki biz zamanımızı onu ayırırıq, asılı qalırıq, bir də görürük ki, bir saatdir orada elə nələrsə çeviririk. Zaman elə keçir, telefon əldə olanda bir də baxırsan ki, artıq bir saat keçir və sən heç bir işin sahibi olmamısan bir saat ərzində. Sabahınız xeyir, sizi çox sevirəm, təşəkkür edirik. Adam sizə baxanda inan, əhvalı düzəlir. Təşəkkür edirik. Təşəkkür edirik, çox sağ olun. Mən telefonsuz qalaram deyirəm, çünki mənim iki oğlum var, məktəbdən gələn kimi telefonu götürürlər, bir də axşam telefonum gəlib mənə çatır. İnanın ki, bu lap pis. Bu lap pis, yəni səhərdən axşama qədər. Bu xeyli bir zaman. Mən bunu bir valideyn kimi deyirəm sizə ki, uşaqlar daha pisdir. Onlar öyrəndisə telefona, vərdiş elədilərsə, o lap pis. Sonra onlardan elə isterikaya girirlər, elə ağlayırlar ki, insan verməyə də bilmir, amma gərək ki, uzaq tutaq telefonlardan. Cəlləbat rayonu Üçtəpə kəndindən Vəfa xanım yazır bizə, mən telefonsuz qala bilmirəm, telefonum olmayanda saat keçmir mənim üçün, bir saat da telefonsuz qala bilmərəm. Bir saat da telefonsuz, yəni əslində doğrudur da biz özümüz də, yəni nə qədər də bu mövzudan danışaq, nə qədər desək telefonsuz qalmırıq, yəni bir neçə dəqiqədən bir telefona baxıraq, görə hər hansı bir bildiriş gəlməyib, yəni nəyəsə daxil olmasa belə baxıraq, bildiriş gəlib yoxsa yox. Bahar xanım yazır bizə Astaradan, telefonsuz mənim bir günüm olmasın. Yaxın qohum əqrabadan hətta biri rəhmətə getsə belə onun statusu da görürəm.
Vay vay vay. Vallahi bilmədiyimiz şeyləri telefondan bilirik. İndi toy dəvətnamələri də telefonla göndərir. Hə, doğrudur. Gəlir telefonla yollayırlar, olur. Əslində əl çatanlığı gətirib çıxarıb ki, əl çatanda hər şey, hər hansı bir məlumatı dərhal əldə edə bilirsən, amma bilmirəm, indi narahat ola biləcəyimiz məqamlar sırf ona bağlı. Yəni bu yaxşıdırmı əslində? Bax, onu bilmirik. Əl çatanlığı yaxşıdır, amma sırf ona bağlanmağımız və real ünsiyyətdən, real işlərdən daha çox ora köklənməyimiz biraz pisdir. Yəni deyirlər ki, o vaxtlar at belində gedib dəvətnamə paylayırdılar, küçə-küçə, oba-oba. İndi bir dəvətnamə forması hazırlanır, yəni o, belə deyim də, telefon formatında. O da göndərilir, seçirlər, kontakta kimlərə göndərilir. Maraqlı videolar da hazırlayırlar dəvətnamə formasında, video şəklində yollayırlar, video formatda yollayırlar ki, baxın, izləyin. Sonra ilkin təbriki biz statusda paylaşaraq bildiririk dəvətnamə formasını, sonra deyir ki, görüşərik toyda. Yəni, bu artıq yeni bir üsullardır. Ad günü təbrikləri olsun, yəni səndə də, məndə də, hər birimizdə olur. Öz hesabımızda paylaşırıq, oradan təbrik yazırıq. Yəni, gedib təbrik eləmiriksə, oradan paylaşırıq, o da onu görürük. Amma bu yaxşıdır mı, pisdir mi, onu məncə zaman göstərəcək. Bu, yəni, ünsiyyətə, insanlar arası sosial münasibətlərə nə qədər yaxşı və ya pis təsir göstərəcəksə, onu yəqin ki, zamanla biləcəyik. Mən telefonsuz qala bilmirəm, vaxtımın çoxunu telefonla keçirirəm. Telefonum olmasa sevdiyim insanla necə danışaram? Olsun onda telefonunu, sevdiyin insanla danışın doya-doya. Çünki istədiyin vaxt, onun yaxşı tərəfi odur ki, istədiyin vaxt bir əlaqə yarada bilirsən, nəsə işin olsa. Təsəvvürlə illər öncə kiməsə hər hansı bir məlumat çatdırmaq üçün ya məktub yazmalıydın, o yazılı məktubdan söhbət gedir, ya həmin məkana gedib çatmalıydın. Ona məktub gəlib çatmaya, illərlə gözləyə, sonra 15 il sonra bir-birini ailəli görəndə deyərlər, mən sənə o vaxt illərlə məktub yazdım, sənə gəlib çatmadı. Yox, həqiqətən də illər əvvəli təsəvvürlə nə qədər çatmadı, nə qədər vaxt etkisi olur. Amma hazırda sən saat neçə olmasından asılı olmayaraq bir zənginlə, bir məlumat ötürməklə hər şey əldə edirsən. Yazım səhər-səhər oyananda yuxudan baxacaq, bir mesaj da görəcək. Yəni, sən cavabas, bu yaxşıdır da, hə? Əl çatanlıq baxımdan yaxşıdır. Amma mən deyərdim ki, ayrılmaq da belə deyim də, bir bloklamaq qədər asan olub da. Yəni, blokladım və salam ayrıldım. Görmürsən onu, nə statuslar görürsən, nə fotolar görürsən. Yəni, bu qədər asan olub da. O vaxtlar ayrılıq belə olurdu ki, bulaq başı filan, musiqi, mahnı, şeir, ədəbiyyat. İndi blokladı və salam da, yəni blokladı. Əvvəl şəkli də sildim, birlikdə olan şəkli sildim. Yaşadığı ərazinin ətrafına gedirdik ki, görüm pəncərədən baxacaq mı? Daxil olsan, görüm Facebookdan Saatlıdan yazır bizə izləyicimiz ki, telefon mənim həyatımın ayrılmaz hissəsidir. Nəinki sizin elə? Demək olar ki, hər birimizə. Telefon yaxşıdır, qohumların hal-əhval tuturuq. Hər şey adamın özündən asılıdır. İstəsə telefonsuz qalmağı da bacarar. Həqiqətən də, baxır nə dərəcədə sənin vacib işin var. Çox vacib iş olanda biz dəfələrlə olub ki, telefona yaxın dayanmamışıq. Niyə? Çünki demişik ki, vacib işin var, bunu həll eləməliyəm. Hər hansısa bir fizik iş olsun, yaxud da zeyni iş olsun, fərqi yoxdur. Düz deyək, qohumların əlaqə, məncə, ev telefonları var idi da. Mən yadımda deyək, anam qohumlarımızla danışırdı, hətta sahada keçirdi danışıq müddəti. Hazırda ev telefonlarından sadəcə istifadə sanki minimallaşıb. Demək olar ki, ev telefonu bizdə də var, sizdə də var. Zəng olaraq demək olar ki, çox nadir hallarda zəng gəlir. Ya da bilirsən kim zəng eləyir. Yəni, 2-3 adam var ki, bilirsən ki, onlardan biri də zəng eləyir. Ucar rayonu Qazyan kəndindən yazır bizə Xədicə xanım, mən telefonsuz və internetsiz qala bilmərəm. Bu yalnız sizə xas olan bir xüsusiyyət deyil, yəni biz özümüz də beləyik, internet olmayan deyirik, internet yoxdur, neyini? Hətta zəif olanda əsəblərimiz ki, olan ki, bu internet niyə belə zəifdir, sürəti zəifləyib? Axtarışa çıxırıq ya dərhal ki, internet harada var, necə eləyə bilərik? Siyazənin Yuxarı Ələz kəndindən Rühəngiz xanım yazır bizə, bugün yenə supersiz, maşallah, təşəkkür edirik. Bəli, mən qalaram, hətta qalıram da, çünki mənim telefonum yoxdur. Mən sizə bu mesajları qızımın telefonu ilə yazıram. Telefonsuz o adamlar qala bilməz ki, telefon işləsin, sonradan o telefon ya xarab olsun, ya içsin, ya nə bilim, başına bir iş gəlsin. Amma mənim həyatımda telefonum olmayıb, amma həyatından da çox-çox razıyam. Əvvəldən yəni telefonu olmayıb, ona görə də... Hədir, yəni o adam işlədə bilməz ki, o vərdiş eləmiş olsun, sonradan telefonu... Tam doğru deyirsiniz. Nə xoş ki, bax, o bizə mesajı yazmağı da cəhd göstərmişsiniz. Qızınızın, övladınızın vasitəsində bizə yazmışsınız. Təşəkkür edəcəyiz sizə. Aha, bizə dünən Nigar xanım yazmışdı, Mehtizadə Nigar. O demişdi ki, mən Türkiyədə idman yarışlarında iştirak edirəm. Sonradan adını yazıb ki, yəni bu efirdən sonra olub yəqin, mən onu oxumamışam. Mən dedim, bilmədim, bəy siz yoxsa xanımsız. Deməli ki, Nigar xanımıymış, taekwondo idmanı ilə məşğul oluram. Telefonsuz da qala bilirəm. Kitab oxuyan 5-6 saat telefonsuz qalıram. Cinayət və cəzanı oxuyanda bir sutka xəbərim olmadı telefonumdan. Amma sonra atam narahat qaldığı üçün məni danladı.
Cinayet ve cezanı oxumaq için 3 günde telefonsuz kalmak olar. Yani değer o əsərə göre telefonsuz kalmada. Ne hoş ki, ədəbiyyatı da maraq göstərirsiniz idmanda. Dünən biz əslində vurguladık ki, soyadını desin həmin izləyicimiz. Hansı idmanla məşğul olur bir səsləndirək uğurlarından danışaq. Mehdizadə Nigar, taekwondo idmanı ilə məşğul olur. Çox hoş oldu sizi tanımaq. Telefon olmayan günü həyat sönür. Nəfəsim gedir, gəlmir. Vay, vay, vay. Tərayinə xanım yazır bunu Hacı Qabuldan bizə. Yox, Tərayinə xanım, belə şey eləmir. Yalnız da saxlayın. Məsələ odur ki, bu telefon, biz biləndə ki, telefonu unutmuşuq evdə və yaxud da ki, ola bilərdi avtomobildə, taksidə, ictimai nəqliyyatda, unuda bilər, itirə bilər. Bizə bir panika gəlir ki, deyirsən, vau, mən nə edəcəm, nə baş verdi, hara müraciət, kimə deyim, telefon da yoxdur ki, zəng eləyəsən ki, məsələn. Həm də Abbas, hələ o ki, qala telefonun bir müəyyən məbləği almışsan, yəni biraz bahalı, yəni onun o vacibiyyətindən əlavə o itirdiyi, elə bir ki, pul itirmişsən də, sən cibindən bir nəbim kifayət qədər pul itirmişsən, onun bir istilik basır, insanı bir həyəcan təri basır ki, bu nə iş idi, mən düşdüm də, yəni. Hara müraciət edim, nə edim, bir təlaş gəlir insana. Deməli, Göyçaydan yazır bizə xanım, deyir ki, telefonsuz qalmaq olmaz. Səidə xanım deyir bunu. Olmaz, bəli, deyir. İndi olmaz, mümkün deyil, sadəcə. Fikirləşirsən ki, necə eləyəcəm, kimlə əlaqə saxlayacaq, yəni vasitə axtarırsan. Gülnisə xanım yazır ki, sizin daimi izləyicinizəm, hətta mənə telefon xəstəsi deyirlər. Gün ərzində nə qədər işlədirsiniz? Telefonun ümumiyyətlə ayrıla bilirsiniz, yoxsa yox, maraqlısı o deyə. Yəni, misal üçün, elə insan, hətta telefonlarda indi demək olar ki, hər birində belə bir xəbərdarlıq gəlir, deyir ki, siz bu həftə ötən həftəyə nisbətdə, misal üçün, bir neçə faiz daha çox telefondan istifadə eləmişsiniz və yaxud daha az istifadə eləmişsiniz, belə bir xəbərdarlıqlar da gəlir. Bu proqramdır, yəni? Bu proqram deyil, bilmirəm, istənilən telefonda demək olar ki, aktivləşdirilməsi mümkün olan bir funksiyadır. Hələ ki, mən bilmirəm o. Hələ, yəni, rahat bir funksiyadır, onun üçün küçüsü bir proqrama ehtiyac yoxdur, orada özü xəbərdarlıq yoldur ki, sən bu həftə telefonu daha çox istifadə eləmişsən. Misal üçün, 70%, 30% daha çox istifadə eləmişsən, bunu azal. Yəni, telefon belə qayğımıza qalır, amma biz deyirik ki, sənsiz qala bilmərəm, nə danışsan, necə yanı çox, fərqi yoxdur mənim üçün. İnsanın iradəsi güclü olsa hər şeyi bacarar, amma mən istərdim ki, Azərbaycanda TikTok bağlansın. Hörmətlə, Elvin Lerik rayonu Monidigah kəndindən yazdı bizə. Azərbaycanda bilməm, amma Amerika Birləşmiş Ştatlarının bir ştatında artıq TikTok qadağan edilib, orada heç kim istifadə edə bilməz. Belə bir qanun qəbul olunub. Mən heç bir saniyə belə telefondan ayrı qala bilmərəm. Saatlı rayonu Seyidlər kəndindən Orxan yazdı bizə. Bizim daimi izləyicimizdir. Demək olar ki, hər mövzumuza bir fikir yazır. Artıq Orxan Qazaqla səhv eləmək. Bəli, bəli, Orxan Qazaqla. Ad da yadımda qalıb. Bizim daimi tamaşaçılarımız var ki, onlar hər gün bizim mövzularımıza münasibətlərini bildirirlər. Astaradan yazıb bizə izləyicimiz, ATV kanalının bütün əməkdaşlarına salam olsun, təşəkkür edirik. Bir yandan telefon yaxşıdır, bir yandan da pistir. Məndə kontur olmayanda heç kim zəng vurmur. Deyəsən, bu təkcə sizdə belə deyil. Hazırda WhatsApp-ın da zəng edirlər axı. Yəni, yalnız balans vasitəsilə deyil də, yəni nömrənin balansı vasitəsilə. Yəni, mümkündür internet. İzləyicimizin biri də yazıb ki, küsəcəm sizdən mənim yazdığımı səsləndirin, küsməyin qətiyyən. Yazıb ki, Astaradan yazıram, telefonum olmasa sevdiyim adamla necə danışaram? Ona görə telefon mənim vazgeçilməzimdir. Ümumiyyətlə, cavablar fərqlidir, müxtəlifdir. Gəlin görək, sorğumuzda hansı cavabları təqdim edib şəhər sakinlərə. Telefonsuz qala bilərsiniz? Telefonsuz xeyir. Çünki telefon indiki dövrdə biz həyatımızın bir parçasına çevrilib. İstər dərslərdə olsun, istər gündəlik sosial həyatımızda olsun. İşlə bağlı bəzən başım qarışır, yəni nəsə yaddan çıxır, yəni elə bir şeylər olur. Telefona görə? Bəli, hamısı. Öyrəşmişik də əlimizdə telefon olmasa. İnandırım sizi, yadımdan çıxıb evdə qalanda məcbur olub qayıdıram, götürürəm. Telefonsuz qala bilərsiniz? Bəli, bəli. Necə qalarsınız? Niyə qalmıram ki? Telefon əvvəllər olmayıb, indi də olmur. İndi var, düzdür. Amma başqa məşğuliyyətlər də var da, yəni telefondan əlavə. Əlbəttə ki. Necə? Havar ki, orada qalmaq. Aslı deyil ki. Siz aslı deyilsiniz telefon. Amma məsələn, gündəm xəbərləri çıxır. Məsələn, xəbərləri haradan izləyəcəksiniz bəs? Xəbərləri qazetdən, televizordan. Telefonsuz qalmaq demək olar ki, mümkün deyil. Çünki bir çox informasiyaları telefon vasitəsilə əldə edirik. Yəni, işdə, evdə
bir çox tətbiqləri telefon vasitəsilə həyata keçiririk. Dəqiqə başı zəng gəldi, iş gördüyün yerdə çox narahat edirlər, yersiz yerli zənglər zadlar. Elə bir dövrü yaşamışıq ki, həmin vaxtı biz telefon olmayıb yaşamışıq. İnsan nəyəsə marağı varsa, məncə telefonsuz da yaşaya bilər. Qalaram, amma uzun müddət yox. Niyə görə? Əcəli lazımdır da, birdən zəng olur da, küçədə, bacədə lazım olur zəng etmək, amma çox məşğul olmaq da zərərdir. Malicə alan vaxtı, sistem köçürdən vaxtı telefonla başvuru qatırsan ki, sistem köçürülsün, qutarsın. Mən hə, qalaram. Necə qalarsın telefonsuz? Elə də marağım yoxdur, yəni qala bilərəm. Ən çox iş adamıyam, işlə maraqlanaram, çıxaram da. Artıq beləncə girib nə ilənlərsə maraqlanmıram. Cavablar müxtəlifdir, fərqlidir. Və onu da deyim ki, telefonlarda viruslar da olur. Milyonlarla Android smartfonunda virus aşkarlanıb. Belə bir xəbər dərc olunub. 10 milyonlarla Android telefonlarında virusu var. Milli Az Lentazasından bildirir ki, bu barədə Blipping Computer nəşri məlumat yayıb. Və virus yoluxmuş proqramların arasında LPA, LPoint, Swipe Breaker, Money Manager, Expense, Budget var. Onların hər biri 10 milyon Geon Player, Live Score, Real Time Score və Piki, Kast kimi proqramlar isə hər biri 5 milyon yüklənilib. Yəni, onlarda da proqram var. Ümumilikdə proqramlar 100 milyona yaxın yükləm alıb. Bu da virusun 10 milyonlarla telefonlarda olduğunun göstəricisidir. Və əlbəttə ki, davam eləyəcəyik, xəbərlərlə də davam eləyəcəyik. Sizin yazdığınız mesajları da səsləndirəcəyik. Saat 8 tamamdır. Saatlarımız 8-i göstərir. Hər birinizə uğurlu, bol bərəkətli gün arzu edirik. Bugün çox, belə deyim, aktual bir mövzunu müzakirə edirik. Telefonsuz qala bilirsinizmi və ya ən uzağı nə qədər qala bilərsiniz telefonsuz? Yazanlar çoxdur. Xudatdan yazıb bizə Validə xanım deyir ki, mən istəmirəm telefonum olsun. Bəzi adamların əlindən telefona girmək olmur. O dəqiqə yazırlar, əl çəkmirlər. Ümumiyyətlə, mayada mesajlar daxil olur, yəni WhatsApp-ımıza daxil olur mesajlar mayada. Deməli ki, elə mövzuya toxmuşuq, abas dayanmadan sürətlə mesajlar gəlir, artıq bir mini keçib yəni. İstirahət günləri də gəlir, qarşıdan bizim müqəddəs Ramazan bayramı ilə bağlı artıq istirahət günləri olacaq. Və Ramazan bayramı ilə bağlı məktəblərdə tətil günləri də açıqlanıb. Bu arədə də məlumat verim. Deməli, Ramazan bayramı ilə əlaqədar məktəblərdə qeyri-iş günləri açıqlandı. 2023-cü il, yəni Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, 2023-cü il aprel ayının 21-i və 22-si Ramazan bayramı günləri müəyyən edilib. Bu səbəbdən Əmək Məcəlləsinə uyğun olaraq 2023-cü il aprel ayının 21-i, 21-dən 24-dünə kimi iş günləri hesab edilmir. Həmin qərar əsasən 5 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində bu həftə son iş günü 20 aprel, bayramdan sonra ilk iş günü isə 25 aprel olacaq. 6 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində isə bu həftə son iş günü 20 aprel, bayramdan sonra isə ilk iş günü 24 aprel olacaq. Qeyd edək ki, bu qərar ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq qruplarına da şamil edilir. İstirahətdə gözlər keçirməyə diləyirik. Əlbəttə ki, baxır kim istirahəti harada eləyir. İndi söhbət qeyri-iş günlərindən getmir. Əsas odur ki, telefonla eləməyək. Vaxtımızı o bayram günlər telefonla öldürməyək. Baxacaq ki, hədər getdi. Tam doğru. Gün heçə gedir onda. Dünyanın ən zəngin şəhərləri açıqlandı. Görək, ən zəngin şəhərləri hansılardır. Deməli, 2023-cü ildə dünyanın ən zəngin 10 şəhəri məlum olub. Müvafiq məlumatı aprelin 18-də yaşayış yerlərinin planlaşdırılması üzrə Henley Partners və New World Wealth Analytics şirkəti açıqlayıb. Birinci yerdə 340 milyon milyonerin yaşadığı New York qərarlaşıb. 340 min milyonerin yaşadığı. Amerikanın digər şəhərləri San Francisco 285 min milyonçu və Los Angeles-də 205,4 min milyonçu müvafiq olaraq 3-cü və 6-cı yerləri tutub. Siyahıya 10 il əvvəl başçılıq edən Tokyo 290,3 milyonçu ilə 2-ci yerdədir. 3-cü yerdə London, 5-ci yerdə Singapur, 10-cu yerdə Sydney dayanır. Reytingə 7-ci, 8-ci və 9-cu yerləri Çin şəhərlərinə Hong Kong, Pekin, Şanxaya məxsusdur. Pekin və Şanxay yalnız son 10 ildə ilk 10-luğa düşüb, Hong Kong isə əksinə 4-cü yerdən 7-ci yerə geriləyib. Maraqlıdır. Deməli, ən zəngin şəhərlərini orada yaşayan milyonçulara əsasən müəyyən edirlər. Yəni, orada neçə milyonçu yaşayır, ona əsasən müəyyən olunub.
Amerika Birleşmiş Ştatlarının səmasında daha bir müəmmalı obyekt görünüb. Siz hazırda onun fotosunu görürsünüz ekranda. Bir neçə gün öncə Alaska səmalarında görünən qeyri-adi görünüşlü parıltının sirri nəhayət ki açılıb. Məlum olub ki, bu çoxlarının ehtimal etdiyi kimi yad planetlərlə bağlı deyilmiş. Qeyd edək ki, mavi-yaşıl spiralın görüntüsü məşhur fotoqraf Todd Salat'ın obyektivindən də yayınlamışdı. Onun sözlərinə görə həmin vaxt o səmada qütb parıltısını çəkirdi. Bir anda başının üzərində qəribə spiralvari obyekt yaranıb. Todd Salat'ın sözlərinə görə ilk dəfə belə qeyri-adi və qorxulu obyekt görüb. Video da var burada. Bilmirəm, ekranda nə dərəcədə onu sezmək mümkün olur yoxsa yox. Görünür, bir qədər görünür. Hazırda siz o görüntünü də görürsünüz. Spiralvari bir görüntüdür. Və salam. Xəbərlər çoxdur. Bir xəbəri də diqqətinizə çatdırım. Everest-i 10 dəfə fəth edən alpinist zirvədən enərkən dünyasını dəyişdi. Əfsuslar olsun. Bu xəbəri də sizə çatdırım. Deməli, Britaniyalı alpinist Noel Hanna Nepal'ın mərkəzindəki Annapurna Himalay dağ silsiləsindən enərkən ölüb. Şimali İrlandiyadan olan 56 yaşlı idmançının ölümü barədə çərşənbə axşamı məlumat yayılıb. Məlumata görə Hanna aprelin 18-də dünyanın 10-cu ən hündür zirvəsini 8091 metrlik Annapurna dağını fəth etdikdən sonra dünyasını dəyişib. Əvvəllər dünyanın bütün ən yüksək zirvələrini fəth etmiş idmançının ölümünün dəqiq səbəbi barədə məlumat verilmir, əfsuslar olsun. Ona görə də diqqətli olmaq lazımdır. Və bir xəbər də var burada. Hollywood ulduzu da qan içindədir. Deməli, o qar təmizləyən maşınla faciədən sonra ilk görüntülər burada var. Daha təfərrüatla deyim ki, Amerikalı aktyor Jeremy Renner'ın qar təmizləyən maşınla qəzasından dəqiqələr sonra baş verənlər görüntüsü yayılıb. Kadrları hüquq mühafizə orqanlarının əməkdaşının kamerası tərəfindən qeydə alınıb. Videoda həkim briqadasının yerdə qan gölməçəsində qalan aktyorun həyatını xilas etmək üçün necə çalışdıqları əks olunub. Hazırda da görürsünüz. Düzdür, ağır faciə, yəni yol qəzası olub, bu bir faciəvi qəzadır, mən deyərdim. Hazırda siz görürsünüz, ona yardım etməyə çalışırlar. Ona görə də yollarda diqqətli olmaq lazımdır. İstəyiblər qarları təmizləsinlər, amma gəlib avtomobillə toxuşub. Hətta burada onun bir eskizlərini də paylaşıblar ki, yəni bu hadisə necə baş verib. Baxın, Avengers'ın ulduzu ümumilikdə sümükləri 32 sınıq xəsarət alıb. Bir neçə gün öncə aktor qəzadan sonra ilk dəfə qırmızı xalıya çıxıb. Hazırda da görürsünüz görüntüləri, fotolar da var. Belə əslində çox hadisə baş verir. Vaxt keçdikcə, dəqiqələr keçdikcə, mən onlardan da sizə agah edəcəm. Əsas odur ki, əhvalımızı yaxşı kökülür. Düzdür, burada hava yaxşı olmayıb qar səbəbindən. Əslində, tam səbəbkər qarın olmasını da demək o qədər düzgün olmaz, amma qara görə yolları təmizləyirmişlər və belə bir qəza baş verib. Amma belə deyim də, real olaraq qəzaya səbəb olacaq hava şəraiti artıq yoxdur. Yəni, qar, yollar donub filan, artıq bu dövr keçdi, artıq bu şəkildə qoymuşdur. Sürə bilməyən sürücü üçün fərqi yoxdur hava şəraitinin elə istənilən hava şəraitində qəzaya eləyəcək. Yəni, bundan sonra qəza olsa havanı bəhanə eləməyin, havalar yaxşılığa doğru gedir. Bugün də hava xoş olacaq, amma tam dəqiq məlumatı indi biləsək, biləcəyik. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, ara bir tutulacaq, yağmursuz keçəcək. Əsasən səhər və axşam bəzi yerlərdə duman olacağı ehtimalı var. Mülayim cənub küləyi günün birinci yarısında ara bir güclənəcək. Naxçıvan şəhəri, Culfa, Ordubad, Sədərək, Şahbuz və Şərur rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Lakin gündüz bəzi dağlıq ərazilərdə az yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Ağdam, həmçinin Daşkəsən, Gədəbəy rayonlarında əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə az yağıntılı olacağı ehtimalı var. Duman olacaq, şərq küləyi əsəcək. Şərqi Zəngəzur, Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın, Zəngilan rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Lakin gündüz bəzi yüksək dağlıq ərazilərdə az yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Qazax, Gəncə, Göranboy, Tərtər, Füzuli rayonlarında əsasən yağmursuz, lakin gecə bəzi yerlərdə az yağış yağacağı ehtimalı var. Duman olacaq, şərq küləyi əsəcək. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı,
Ağsu, Mingəçevir, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında əsasən yağmursuz, lakin gündüz bəzi dağlıq ərazilərdə arabir yağıntılı olacağı ehtimalı var. Duman olacaq, şərq küləyi bəzi şərq rayonlarında arabir güclənəcək. Yevlax, Göyçay, Ağdaş, Kürdəmir, İmişli, Ağcabədi, Beyləqan, Sabirabad, Biləsuvar, Saatlı, Şirvan, Hacıqabul, Zərdab, Salyan, Neftçala rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara, Cəlləbat rayonlarında əsasən yağmursuz, lakin gündüz dağlıq ərazilərdə az yağış yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Bəzi yerlərdə duman da olacaq, şərq küləyi də əsəcək, amma hələ ki o tam yaz havasını duymaq olmur. Çünki neçə gündür insan nə qədər istəyir rahat geyimlərə keçsin, alınmır. Ona görə də tam qalın geyimdə geyimi olmur. O qədər də nazik geyimləri də keçmək mümkün deyil hələ ki. Bir az səbr eləyə, məncə düzələcək nə qalıb. Bir-iki həftədən sonra artıq may ayına keçəcəyik və may ayında da ümid eləyək ki, havalar yaxşı olacaq. Ümumiyyətlə, bizdə yaz çox az müddət yaşanır. Tam doğru, çox qısa müddət olur. Yəni, biz qış bilinim, gödəkçələrindən birbaşa yay paltarlarına keçirik, yaz çox az yaşanır. Qusardan yazıb izləyicimiz, adı Nərmindir, deyir, sizi çox sevirəm, amma telefonsuz qala bilmərəm. Sizsiz qala bilərəm, amma telefonsuz qala bilmərəm. Çünki dostlara yazışmadan dayana bilmirəm. Arada görüşündə... Məncədir. Real da görüşəndə olub, yəni öz ətrafımızda olub, sən də onu sezmirsən, hamıda olur. İnsanlar başlayır telefonda nəyəsə baxmağa, nəyəsə axtarmaq, deyirsən ki, onu saxlayın, saxlayın, gəlin real ünsiyyətə keçir, telefondan kənar dayanmalıyır. Amma bəzən elə olur ki, insan ayrıla bilmir də, kiməsə cavab yazmaq istəyir. Mənim 65 yaşım var, hər səhər sizi izləyirəm, təşəkkür edirik. Çox sağ olun. Amma telefon çox evləri dağıdıb, ona görə xoşlamıram telefonu. Mən sizi Ağcabədi rayonundan Hindarx qəsəbəsindən narahat etdim, narahat etmədiniz bizi. Telefonlar yığışdırılsa çox yaxşı olar. Smartfon telefonlar. Mümkün olmayacaq. Yəni, əfsuslar olsun ki, bundan sonra kimə deyə bilərik ki, telefonlarınızı təhvil verin və salam, telefonsuz qalacaq. Yəni, bu sadəcə qeyri-mümkündür bundan sonra. Yeniləri ilə əvəz oluna bilər ki, yığışdırılması mümkün deyil. Siyəzən rayonu Zarat kəndindən Nigar xanım yazır bizə. Yazıb, mən o qədər də istifadə etmirəm, yadıma düşmür. Telefondan asılılıq hətta o həddə çatır ki, ailələr belə dağılır. Bəli, bu çox acınacaqlı bir səbəbdir. Yəni, biri var ki, tutarlı bir səbəbdən olsun. Yəni, ailə ilə bir məfhumdur ki, onu məhz telefon anlayışına görə dağıtmaq məncə ürək ağrıdıcı bir məqamdır. Dəyməz yəni. Telefon yəni o qədər əhəmiyyət daşımamalıdır axı. Ucardan yazıb bizə, bəli, qala bilərəm telefonsuz, bunu İlham yazdı bizə. Telefonsuz qala biliriz ləcərimiz, amma belə başa düşürəm ki, burada Telegramda mən hazırda baxıram, orada bizə yazırlar. Bürclərdən agah olmaq istəyənlər var, bürcü istəyən tanıcaqlar var. Abas, bura yazırdılar, mən səsləndirmədim artıq Telegrama yazılır. Mən baxıram, hə, düzdür, mən Telegramdan biz mesajları oxumuruq, çünki buradan bir başqa xəbərlərə keçək. Tərtərdən Ramin Bayramov yazıb ki, bir gün qala bilərəm, amma bürclərsiz bir gün belə qala bilmərəm, xahiş edirəm, bürcləri verin. Verəcək, əlbəttə ki, hər gün bürclər olur. Yerə sala bilmərik ki, bir neçə mesajı da səsləndirək. Səsləndirək, sonra bürcləri izləyəcəyik. Bəli, mən telefonsuz qala bilərəm, məsələn, telefona ayıracaq vaxtımı çox maraqlı bir kitab oxuya bilərəm. Çox gözəl. Güllərimlə məşğul olub onlara qulluq eləyə bilərəm, ya da uşaqlarla gəzintiyə çıxıb vaxtımı keçirə bilərəm. Bu nümunəvi əslində təkliflərdir. Məncə də. Yəni, bunu doğrudan icra edirsinizsə, əla. Amma gecə işlər qutarıb uşaqlar yatandan sonra insan istər-istəməz fikirləşir, bir baxım görüm sosial şəbəkələrdə kim nə paylaşıb. Ona görə də insanın işi gücü çoxdursa, telefondan bir o qədər uzaq olur. Olur da, hər gün biz yuxudan uyanırıq, deyirik, baxaq görək nə baş verib, hansı hadisələr baş verib. Mütləq deyilir biz kiminsə fotolarınızı deyirik. Yəni deyirik ki, görək nə baş verib, agah olaq da hər şeydən. Göyçay rayonu Qarayazı kəndindən... Aha, deyir, su yoxdur, malqara susuz qalıb, xahiş edirik, efirdə səsləndirin. Səsləndirdik, biz sosial problemləri də səsləndiririk. Göyçay rayonu Qarayazı kəndindən yazdı bunu bizə izləyicimiz. Deyir, malqara susuz qalıb, xahiş edirik, bizim su problemimizi efirdə səsləndirin. Göyçay rayonu Qarayazı kəndi su problemi yaşayır. Xahiş edirik ki, bizi aidiyyatı qurumlardan, həmin rayonun, həmin kəndin məhz su problemini həll edəcək səlahiyyətində olan şəxslərdən kimsə izləyirsə, səsimizi sizə eşitdirmək istəyirik. Oğlumun telefonunu işlədirəm, normaldır, ümumilikdə telefon istifadə edən insan deyiləm.
Aha, izleyicimizin yazan... biri de yazıb ki, aha, mən sizden küstüm, ama küsmək bir yana, ama büşləri səsləndirin. Bilmirəm niyə küsdünüz, qətiyyən küsmün. Çünki doğrudan, bax, 1512 SMS var hazırda. Onların təbii ki, hər birini səsləndirmək vaxt baxımından mümkün olmur. Ona görə incimeyin bizdən. Hazırda büşləri izləyirik. Sonra imkan olduqca mütləq SMS-ləri səsləndirəcəyik. Qoç, istənilən qıcıqlandırıcı faktordan uzaq durun. Gün maliyyə baxımından əlverişlidir. Ən yaxın ətrafınız qeyri-adi situasiyada yardım əlini uzadacaq. Buğa, ehtimal ki, günün əvvəli həyəcanlı, təşvişli olsun. Əslində buna elə bir ciddi səbəb də olmayacaq. Bugün dostlar sizə kömək üçün müraciət edəcək. Əkizlər, yaxınlarınızla bağlı xoş xəbər alacaqsınız. Ailə mənşət problemlərinin öhdəsindən uğurla gələcəksiniz. Günün ikinci yarısını evdə keçirməyiniz məsləhətdir. Xərçəng, işgüzar sahədə proqres gözlənilir. İstənilən qeyri-rəsmi ünsiyyət üçün münasib gündür. Köhnə dostlarla bugün görüşə bilərsiniz. Şir, bugün aktual mövzuların müzakirəsi üçün əlverişli zamandır. İntuisiyanız o qədər güclüdür ki, günün hadisələrinin hansı istiqamətdə inkişaf edəcəyindən xəbərdar olacaqsınız. Qız, bugün neçə gündür çəkdiyiniz zəhmətin mükafatını alacaqsınız. Bu baxımdan çox məhsuldar gündür. Yaxşı olar ki, böyük məbləğli xərclərdən uzaq durasınız. Büdcəni düzgün planlaşdırın. Tərəzim, maraqlı ideyalar bir-birini əvəz edəcək. Onları reallaşdırmaqla isə həyatınızı yaxşılığa doğru dəyişəcəksiniz. Bugün həm işdə, həm də sevgidə bəxtiniz gətirəcək. Əqrəb, günün birinci yarısı istənilən faydalı işlərin reallaşması üçün uğurludur. Zəhmətinizi dəyərləndirəcəklər. Yaxşı olar ki, bədxərc olmayasınız. Oxatan, profesional sahədə problemlər yaranacaq. Gücün bəzi nümayəndələri yeni iş yeri axtaracaq. Bu mövzuda tələsməyin. Oğlaq, ətrafdakılarda yaxşı təəssürat yaratmağa can atırsınız. Bugün qardirobunuzda dəyişiklik edə bilərsiniz. Macəraya can atırsınız və buna nail olacaqsınız. Dolçam, şəxsi müstəvidəki problemlərin çətinliyi əhatənizdəki insanların sizi hər bir işdə günahkar bilmələridir. İlk baxışda sizi sıxışdırsalar da, layiq olduğunuz məqamlarda etiraf edəcəklər. Balıqlar, işinizi genişləndirməklə kariyeranızı yüksəldəcəksiniz. Bugün qonaq qarşılamaq, ailə şənliklərinin keçirilməsi yaxınlarınızla ünsiyyət üçün münasib gündür. Məncə, nə qədər biz telefonun vacibiyyətindən danışsaq da, heç bir ünsiyyət, yəni virtual ünsiyyət, o dostunla, yaxınınla, əzizinlə oturub bir armudu stəkanda pürrəngi çay içəcək qədər, belə deyim, isti ola bilməz. Özdə hər hansısa bir məkanda bu daha gözəl təsvir alınır da. Niyə? Çünki orada armudu stəkanı... Təbiət qoyun ola bilər. Ya təbiət qoyun ola bilər, ya da ki, hansısa bir restoran da ola bilər. Samavar çay ola bilər, məsələn. Qəşəy mürəbbələr ola bilər onun yaxında. Onun özəlliyi o armudu stəkandadır da. Niyə? Çünki bizdə o çay içmə mədəniyyəti bir illərə, tarixə əsaslanır. Çay armudu stəkanda içmək də bir adətdir. Deyirlər, armudu stəkan var, orada söz zəhmət olmasam. Görürsən, niyə çay armudu stəkanda daha dadlı olur, daha gözəl olur, bizim də zövqümüzə oxşayır, xoşumuz gəlir hətta. Bəli, yəqin ki, təsadüfi deyil, çünki mahnılarda da var armudu stəkanda çay. Yəni, bunun yəqin ki, bir ənənəsi var, tarixi var, bir səbəbi var. Əgər sizə də maraqlıdırsa, gəlin, bərabər izləyək. Armudu stəkanda içməyi sevirik. Düşünürük ki, armudu stəkanda içilən çay daha dadlı və ləzzətli olur. Mütəxəssislər deyir ki, armudu stəkanda içilən çayın daha dadlı və ləzzətli olması onun formasından asılıymış. Əmtəşünas Füsailə Musayeva deyir ki, stəkanın forması soyma prosesini tənzimlədiyindən çay daha ləzzətli edir. Armudu stəkanın əgər biz formasını gözümüzü önünə gətirsək, görürük ki, deməli, yuxarı hissə, səhd hissə daha geniş formada, aşağı hissə isə bir qədər ondan kiçik, dar şəkildədir. Belə ki, çayın soyması yuxarı səhddə daha tez gedir, ancaq o dar hissə isə çayın soymasının, tez soymasının qarşısını alır. Həm soymasında, həmçinin də onun
lazımı həcmdə, qəbulunda armudu stakan rol oynayır. Çünki böyük stakanlarda içilən çay, fincan içərisində olan çay birbaşa soyuyur. Satış təmsilçisi İbrahim İbrahimov armudu stakanın çayın ətrini özündə saxladığını deyir. Stakanların forması və keyfiyyəti isə çayın dadına təsir göstərir. Bax, bu, məsələn, armudu stakan formasında ola bilər, amma bunu kimi deyil. Diqqətlə baxsaq, bax, biləcəyik. Onun üçün də armudu stəkanın mütləq qaydada aşağı hissəsi, yəni armud forması olaraq armudu stəkan deyilir deyə, baxın, orta hissəsi tam boğma formasında olmalıdır. Mütləq qaydada nazik olmalıdır, incə olmalıdır. Bir də armudu stəkanın bu aşağı hissəsi ki var, bax, diqqətlə görsənir, yəni ki, armudu stəkanın aşağı hissəsi qalın olur bir bağlaca. Bir bağlaca qalın olur. Nə ondan az olmalı deyil, nə ondan çox olmalı deyil. Bu da nəyə görə onu aşağı hissəsi qalın olur? Armudu stəkanın, baxın, baba, ben görür nə qədənə, bax, bunu əyri tutam, yəni aşmır. Ağırlıq, yəni, saxlayır. Əl xüsusda armudu stəkanın bir özəlliyi də var ki, diqqətlə baxsaq, bax, bu armudu stəkanın biz çayı süzəndə armudu stəkanda çöküntü olur, yarpaqlar olur. Yarpaqlar çökür armudu stəkanın dibinə. Biz bu çay içib qutarana yaxın istər-istəməz o çay yarpaqları, yəni bizim ağız boşluğumuza daxil olmur. Yəni çöküntüdə qalır. Bax, bu armudu stəkanın özəlliyi də budur. Milli adətlərimizə nəzər salsaq, görərik ki, elçilik zamanı şirin çay armudu stəkanda gətirilir. Novruz bayramında süfrələrimizi bu stəkanlar bəzəyir. Ülviyyə Qarayeva, Fərid Cəlliloğlu, ATV Səhər. Müsahibimiz elə gözəl oxudu, danışdı o çay haqqında, o armudu stəkan haqqında. İnsana o çayın dadı bir başqa gəldi. Bax, mən bilmirdim ki, o çayın yarpaqlarını armudu stəkanın forması saxlayır ki, bizim ağzımıza getməsin. Mən bunu bilmirdim, indi bildim. Deməli, armudu stəkanın bir üstünlüyü də buymuş. Hələ-hələ o armudu stəkanda final çay içilərsə, onun dadı bir başqa olur. 30 illik həyatımızda olan final çayı öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilib və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə final çayı doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də, final çayı ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiiliyini qoruyub, saxlayıb, süfrələrə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun bergamot ətri və dadı ilə çaysevərlərə fərqli hissləri yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar yaşadır. Final çayı o doğrudan da bir klassikadır. Bu çərşənbədə hədəfsiz, düşündürən sualları ilə paytaxt sakinlərini hədəf aldı. Sabahınız xeyir olsun, ATV Səhərdə. Hər birinizi bir daha xoş gördük, davam edirik. Baş verənlərdən də siz agah edirik, mövzu ilə bağlı fikirlərinizi də yaza bilərsiniz. Birazdan ifaçı qonağımız da olacaq. Amma hazırda istərdik ki, Türkiyədə baş verən zəlzələnin nəticələrindən danışaq. Bəli, bu, belə deyim ki, bir qara tarix kimi yaşandı və o zəlzələnin nəticələrinin aradan qaldırılmasında da Azərbaycan bir daha öz qardaşlıq gücünü, borcunu ortaya qoydu. Təbii ki, eyni qədər bizi də sarsıtdı o zəlzələ. Hər bir soydaşımız dünyanın harasında yaşamasına nasıl olmayaraq bu ağır günlərdə qardaş ölkəyə dəstək olmağa çalışdı. Fevralın 6-sında Türkiyədə baş verən 7,7 və 7,6 bal gücündə iki zəlzələ 10 əyalətdə minlərlə binanın dağılmasına səbəb oldu. Çökən binaların altında qalan 50 mindən çox insan vəfat etdi. Bu dəhşətli hadisəyə bicanə qalmayan ölkələrin yardım etmək üçün müzakirələr apardığı bir vaxtda Prezident İlham Əliyevin tapşırığı ilə Fövqəldə Hallar Nazirliyinin əməkdaşları dərhal Türkiyəyə ezam olundular. Qahramanmaraş və Hatay şəhərində ümumilikdə 780 nəfərin cəsədi və 53 nəfər canlı şəkildə dağıntılar altından xilas olunaraq aidiyyət üzrə təhvil verildi. Bundan əlavə Fövqəladə Hallar Nazirliyinin xüsusi təlim görmüş 8 baş iti və xüsusi təyinatlı texnikaları da zəlzələ baş verən ərazidə fəaliyyət göstərirdilər. Ümumilikdə Qahramanmaraş şəhərində mobil səhra mətbəxlərində 20 minə yaxın zəlzələdən zərər çəkmiş vətəndaşa isti yemək verilib və əlavə
əlavə olaraq 40-a yaxın yük avtomobili və təyyarələr vasitəsilə zəlzələ bölgəsinə humanitar yardımlar çatdırılıbdır. Bundan başqa 51 nəfər tibbi heyət, müxtəlif tibbi avadanlıqlar, dərman ləvazimatları və modul tipli hospitallarda göndərildi. Dağıntılar altında qalanlara yardım edən həkimlərdən biri də Fövqəladə Hallar Nazirliyinin həkim terapevti Qurban Eyvazovdur. Çox qısa bir müddət ərzində biz bizim modul mobil səhra hospitalını qurduq və ayın 8-dən biz artıq fəaliyyətə başladıq. Biz orada olduğumuz 30-31 gün müddətində bizə 3123 müraciət daxil oldu. Bunlardan 684-ü uşaq idi. Digərləri isə qadın, kişi və digər yaş qruplarına müraciət daxil olmuşdu. Eyni zamanda 300-dən daha çox kiçik və orta həcmli cərrahi müdaxilə və əməliyyatlar olundu bizdə. Daşına bilən rentgen aparatımız və UZI aparatımız var idi. Rentgen aparatı ilə harsa 300-dən yuxarı xəstənin müxtəlif nahilərin rentgenografiyası olundu. Bununla yanaşı ölkəmiz ərzaq, geyim və digər həyat üçün lazımı vəsaitlər toplayıb Türkiyəyə göndərilməsi üçün kampaniya başlatdı. Bunun üçün heç bir yardım təklifi etmədən. Hadisə baş verən gündən son ana qədər həm maddi, həm də mənəvi olaraq qardaşının əlindən tutdu. Həmin müddət ərzində qardaş ölkənin gündəmində tez-tez Azərbaycandan göndərilən yardımlar barədə xəbərlər yer aldı, kövrək səslə təşəkkür mesajları göndərildi. Bir-birini şəxsən tanımayan neçə-neçə insan dosta çevrildi. Birlik, həmrəlik nümayiş etdirən da dəhşətli hadisədən sonra Türkiyənin bəzi şəhərlərinin görüntüləri yayılıb. Son statistikaya görə hadisə nəticəsində ölənlərin sayı 50.500-ə çatıb. Uçan hər damın altında neçə-neçə canla bərabər, neçə-neçə arzular, ümidlər, gülüşlər torpağa qarışdı, heçə döndü. Lakin Rəcəb Tayyib Ərdoğanın baş nazir olduğu 11 il ərzində qazandığı etimad və millət, dövlət sevgisi ilə inkişafa doğru uzanan 9 il prezidentlik dövründə əldə olunan iqtisadi inkişaf, güc, siyasi qətiyyət, bölgədəki nüfuz zəlzələnin fəsadlarının qısa müddət aradan qaldırılmasına imkan verir. Türk üçün vətən evdir, ev də vətən. Vətənini itirmiş minlərlə insan tezliklə öz evində gecələyəcək, öz evindən oyanacaq həyata. Asuman Pünhan, Pərviz Əliyev, ATV Səhər. Artıq tarixə qovuşdu baş verən hadisələr. Düzdür, yaxşı bir hadisə kimi yaddaşa həkk olunmalıdır. Amma bu tarixin içində, bu baş verən hadisələrin içində yaddaşa yaxşı həkk olunan bizim qardaşlığımız, bizim o münasibətimiz oldu. Bu, bəncə, əvəz olunmaz bir münasibətdir. Ümumiyyətlə, biz tarixə heç vaxt bir yana yanaşmamalıyıq, tarixi yaşatmalıyıq. Elə hər gündə tarixdən də sizə agah eləyirik. Bəli, hər gün sizə xüsusi vurğulayırıq ki, bugün hansı əlamətlər, hadisələr baş verib, gərək xüsusi olaraq vurğulayaq ki, bugün bəlkə çoxumuz qarşısından keçmişik, həmin binaları tanıyırıq. Məsələn, Ədəbiyyat Muzeyini, Abbas, sən də tanıyırsan, Milli Elmlər Akademiyasının binasıdır və həmin binaların heykəltaraşı Mikail Hüseynovun bugün doğulduğu gündür. Təbii ki, bu bugün əlamətlər olan hadisələrdən cəmi biridir, amma digərlərini də bilmək üçün gərək vaxtı ilə bu vaxtı izləyək. ...1970-ci il aprelin 19-u ilk VAZ-2101 avtomobilinin istehsal edildiyi gün kimi yadda qalıb. Jiguli kimi tanınan bu maşın Volga avtomobil zavodunun istehsal etdiyi ilk mini avtomobilidir. 9 aprel bəstəkar, dirijor, xalq artisti Əfrasiyab Bədəlbəylinin doğum günüdür. 1907-ci ildə anadan olan bəstəkarın 33 yaşında yazdığı Qız Qalası baleti musiqi tariximizdə ilk balet nümunəsidir. Bununla yanaşı Nizami, Söyüdlər Ağlamaz operalarının simfonik poema və təntənəli marşın müəllifidir. Bir çox dram tamaşalarının musiqi tərtibatı da Əfrasiyab Bədəlbəyliyə məxsusdur. O, 1938-ci ildən ömrünün sonuna dək Azərbaycan dövlət opera və balet teatrında dirijor işləyib. 1882-ci il aprelin 19-unda məşhur ingilis bioloqu Charles Darwin dünyasını dəyişib. Darwin növlərin mənşəyi, insan və heyvanlarda emosional ifadə, təbii seleksiyanın genetik nəzəriyyəsi, mədəni bitkilərin və ev heyvanlarının mənşəyi kimi əsərlərin müəllifidir. Darwini bəşəriyyət həm də təkamül nəzəriyyəsinin banisi kimi tanıyır. Bu çərşənbədə hədəfsiz, düşündürən sualları ilə paytaxt sakinlərini hədəf aldı.
Bəli, bu barədə birazdan sizə məlumat verəcəyik, amma hazırda bir filmdən danışmaq istəyirik. Filmdəki xüsusi bir obrazdan. Əhməd Ardalı filmini məncə çoxları artıq izləyib, izləməyən çox az sayda tamaşaçı tapılar. Orada bir obraz var, o obrazı məncə çoxu sevib, çoxu ona rəğbət bəsləyib, söhbət Oktaydan gedir. Uzundraz Oktay deyirdilər ona o filmdə. Çox maraqlı orada məqamları var, oradan bir çox replikaları yada salmaq olar, orada danışılacaq çox mövzu var. Amma hazırda istəyirik ki, diqqəti sırf elə Oktayın üzərinə yönəldi. Bəli, əməkdaşımız Əli Novruzəliyev həmin rolu ifa edən aktyorun sorağına çıxıb, onu axtarıb, tapıb və çox maraqlı bir material ərsəyə gətirib. Əhməd Hardadı filmi 1963-cü ildə Adil İskəndərovun rejissorluğu ilə çəkilib. Filmdə gənclərin evlənməsi məsələsi ön plana çəkilib. Kinodakı obrazlardan biri də Uzundraz Oktaydı. Aktyor Noruz Axundovun ifa etdiyi bu rol tamaşaçılar tərəfindən də sevilib. Səhətində yaranan ciddi problemlərə görə sənətçi ilə görüşə bilməsək də telefon bağlantısı ilə müsahibə ala bildik. Əhməd Hardadı filmindən qabaq bu qəbul elan eləmişdi İnusta. Bizi qəbul elədi. Həmən qrupda deməli Elxan Qasımov idi, Əbdül Mahmudov idi, mən idim, Amalə Fənahov və s. və s. Həsən demə bu bizi elə bilə-bilə çəkilmiş. Bunların senarisi varmış. Sabit Rəhmanla bir yerdə işləyirmişdi. Biz elə seçilmişdi o film üçün. Moskvadan da bir operator gəlmişdi, Yuli Fogelman. Adil müəllimin başı kandidaturası da vardı Uzundraz Oktaya. Bu qayət ki, mən bu oğlanı çox istəyirəm, bunu istəyirəm çəkəm. Bütün prov eləyirdi, prov eləyirdi, mən keçdim provdan. Tanış olun, Uzundraz Oktay. Bu da ki, Saqqal Ramiz. İtmiş çamadanları tapmaqda böyük mütəxəssis. Sənətçi bildirib ki, filmdə eynəkdən istifadə etməsi rejissorun istəyi ilə olub. Mənim gözlərim o vaxt çox yaxşı görürdü, indi pis görür. O vaxt ofrası obraz eləyici, eynək giymək lazımdır. Onun üçün öyle uydurmuşlar ki, güya böyle kitab okuyan deyil, uzun boylu, arı falan. Həqiqətən kitab okuyan idim. Yox, o sadəcə adı şüşeydi, düzəltdirmişdi. Noruz Axundov bildirib ki, rejissorlar filmlərini dəvət etsə də, özü dublyajla məşğul olmağı seçib. Onun 500-dən çox filmin səsləndirilməsində əməyi var. Dayan, odur, özü də gəlir. Qız da yanda. Sən haqlısanmış. Mən bilirəm axı. Qadın böyük qüvvədir. Nə olub, ay xala? Bu yana gəlişim olmasın. Mələ Əhməd Ardın filmdən sonra istintara davam edildə çəkildim. Son Yenilməz Batalyonda. Ondan sonra ki, o rəqiblər... Sonra mahın dağlarda qaldım, belə ki, baxdı. Mən kinosunda qaldım, dublaj rejissoru oldum. Sonra zaten Mozuların da ki, filmlərində həm çəkilirdim, həm də ki, onların rus dillərinə və xarici başı dillərə tərcümə olunmasında mən rejissorluq eləyirdim. Mən vaxtım az olurdu, çox da ki, mən öz yaşım çatmışdı, evlənmək vaxtı idi. Onun üçün mən çox, bizim o vaxtı filmlər biraz primitiv üçün mən çəkilirdə. Məsələn, sən iki günə çəkmək olan aparırlar, sən iki ay saxlayırlar rayonlarda. Elə-belə o qədər çox meyilləmirdir çəkilməyə. 85 yaşlı aktyor bugün səhətinə görə filmlərdə çəkilmək istəmədiyini bildirib. Biz də qocaman sənətkarımıza uzun ömür, can sağlığı arzu edirik. Əli Novruzəliyev, ATV Səhər. Bu çərşənbədə hədəfsiz, düşündürən sualları ilə paytaxt sakinlərini hədəf aldı. Bəli, bu dəfə də hədəfsizdə çox maraqlı bir mövzuya toxunulub. Deməli, Rövşən Yeniyib sözləri yazıb. Onların düzgün yazılış forması hansıdır? Sadəcə şəhər sakinləri onlardan birini seçməlidir. Bilməm, doğru cavablar çox olub, yoxsa yanlış? Həftənin üçüncü günü və hədəfsiz yenidən qarşınızdadır. Paytaxt sakinlərinə yaxınlaşıb onları sorğu sual edəcəyik. Məşhur yoxsa məhşur? Məşhur. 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 Yəni birinci H hərfi? Məşhur olsun da, məşhur olar. Şey yoxsa H hərfi? H olar. H. Yəni şey yoxsa H hərfi? Birinci olmalı. H. Məşhur. Kirpik yoxsa kiprik? Kiprik. Nə? Kiprik, kiprik. Yəni birinci hansı hərif? Kiprik, p. Kiprik. P.
Kiprik. Birincisi kirpik. Kiprik. Kiprik. P. Çipirişe. Kirpik yoksa kiprik? Kirpik. Yanlış yoksa yanlış? Yanlış. İkisi de. Necə yani ikisi de? Hansı düzdür? Yanlış. Yani bir... Nı hərf olmalı. Yani birinci hansı hərf olmadı? Nı... Şı, şı, şı. Şı, şı, şı. Şı, şı, şı. Benim, aynı şey yazmışsın da. Aynı şey değil. Yanlış, yanlış. Yanlış. Yanlış yoksa ya... ya yanlış yoksa yanlış, yanlış. Yanlış, yalan sözünden gəlir. Yani yalan sözünden yanlış yalanır. Onda olardı yalanış da. L yoksa N? Yanlış yoksa yanlış. L. Yanlış. Yanlış. İkinci. Bunu inanamam. Maraqlıydı. Ümumiyyətlə bu hədəfsiz maraqlı cavablarla fərqləndir. Orada bir xanıma deyir ki, yanlış yoxsa yanlış deyir şı. Doğrudan maraqlı bir belə deyim, rubrikadır. Təkcə öyrəndiklərimizə görə yox, həm də insana yumor hissi bağışladığına görə. Orada Rövşən də yumor hissindən yoxdur da. Öz yumor hissini qatır, 1-5 artırır. Əhval Rövşənin oradakı münasibəti nə deyir? Davamı olsun. Yəni də bütün uğurlarımızın arxasında təbii ki, əzmlə çalışmaq durur. Bunu hər sahəyə aid etmək olar, elə oxumağa da, işləməyə də. Çünki insanın bacarığının təqdimatı ehtiyacı var. Gərək biz oxuduğumuzu, öyrəndiyimizi həm də gözəl təqdim edə bilək. Bəzən olur ki, çox savadlı, intellektual səviyyəsi yüksək olan insanlar öz bacarıqlarını yaxşı nümayiş etdirə bilmədiklərindən heç zaman olduqları yerdən razı olmurlar. Yəni o istədikləri pilləyə gəlib çata bilmirlər. Yaxud da deyir ki, bilirəm, nə deyəcəm, sadəcə fikrimi çatdıra bilmirəm, fikrimi formalaşdıra bilmirəm, cümlə halında sizə çatdıra bilmirəm. O bir söz də var, bilmirəm, necə deyim, bizdə var idi belə bir tələbə, həmişə müəllim deyirdi ki, necə istəyirsən elədi, əsas odur ki, de. Bilmirəm, necə deyim, deyirdi, de, əsas odur ki, de. Yəni, bax, bu deməkdir məsələ, nə deyəcəyimizi, həm də necə deyəcəyimiz şərtləndirir. Problem nədən qaynaqlanır, niyə özümüzü istədiyimiz kimi istədiyimiz formada təqdim edə bilmirik? Bax, bunu araşdırmağa çalışmışıq, əslində, böyük bir problemdir. Gəlin görək, bu problemin kökü nədədir? İnsanların bir çoxu düşüncələrini dilə gətirməkdə çətinlik çəkir. Təkcə toplum qarşısında çıxış edərkən deyil, gündəlik həyatda da ünsiyyət qurarkən fikrini düzgün çatdıra bilmir. Çox zaman bunun utancaqlıqdan qaynaqlandığını bildirsələr də, əslində səbəb tam başqadır. Xüsusən şəhər şəraitində yaşayan xroniki gərginlik, stres, əzginliyə məruz qalan insanlarda iş gərginliyindən, yorğunluqdan, yuxusuzluqdan, qidalanmanın qeyri-stabil olmasından dediyiniz problemlərə gətirib çıxara bilir. Vitamin çatışmamazlığı, mikroelement çatışmamazlığı, adi anemiyalar, dəmir əksikliyi, vitamin B12 əksikliyi, tiroid problemləri, qalxanvari vəz problemləri və digər hormonal problemlər eyni zamanda bu dediyiniz hallara gətirib çıxara bilir. Həyəcan təşviq pozuntusu da özün ifadəni çətinləşdirən amillər sırasındadır. Həmçinin nevroloqlar mütəmadi telefon, planşet, kompüter və digər elektron cihazların nitqə birbaşa mənfi təsir göstərdiyini deyirlər. İnsan intellektual olaraq, yəni müəllimdirsə, mental olaraq normal insandır. Daha çox bu həyəcan pozuntusundan irəli gələn bir hallar ola bilər ki, həyəcan pozuntusuna bağlı insanın auditoriya qarşısında özünü ifadə etmə qabiliyyətində çətinliklər ola bilər. Davamlı müəyyən müddət, müəyyən saatdan artıq baxanda bizim diqqət və konsentrasiyamızda ciddi şəkildə bunu statistik məlumatlar da göstərib ki, monitorun davamlı istifadəsi bizim diqqətimizi, konsentrasiyamızı, yaddaşımızı ciddi şəkildə etkiləyə bilər. Problemi aradan qaldırmağın ən yaxşı yolu isə səsli formada kitab oxumaqdır. Bunun üçün gün ərzində ən azı yarım saat vaxt ayırmaq lazımdır. Bundan başqa insanlarla müəyyən mövzular ətrafında müzakirələr aparmaq tövsiyə olunur. Günel Məmmədyarlı, Cavidən İlhamoğlu, ATV Səhər. Ölkənin qeyri-neft sektoru üzrə ixracatı 45% artıb. 2022-ci ildə ilk dəfə olaraq Azərbaycan qeyri-neft ixracatı 3 milyard dollardan çox oldu. Bu müstəqillik illərində ən böyük rəqəm idi. Ölkənin qeyri-neft sektoru üzrə ixracatı 45% artıb. 2022-ci ildə ilk dəfə olaraq Azərbaycan qeyri-neft ixracatı 3 milyard dollardan çox oldu. Bu müstəqillik illərində ən böyük rəqəm idi.
Bəlkü, ölkə iqtisadiyyatında yaşanan inkişaf təbii ki, bu danılmazlıq hiss olunandı. Ümumiyyətlə, Azərbaycanın büdcə gəlirlərinin artmasında təkcə neft sektorunu yox, həm də qeyri-neft sektorunun rolunu xüsusi vurgulamaq lazımdır. Son statistikaya görə qeyri-neft sektoru üzrə ixrac 45% artıb. Bu isə son illər ərzində yüksək göstərici kimi dəyərləndirilir. Qeyri-neft sektorunun inkişafı həm də baş verə biləcəyi hazırda iqtisadi böhranın qarşısının alınması üçün çox önəmlidir. Biz də mövzuya yanaşma etmişik. Gəlin, bərabər izləyək. Ölkəmizdə müxtəlif sektorlar üzrə inkişafı təmin etmək və qlobal böhran dalğasını minimuma indirmək üçün tədbirlər planı həyata keçirilməkdədir. Burada prioritet qeyri-neft sektorunun inkişafına hesablanıb. Həm 2022-ci və 2026-cı illər əhatə edən strategiyada qeyri-neft sektorunun inkişaf etdirilməsi və iqtisadiyyatın şahlanması əsas prioritetlər sırasındadır. Eyni zamanda 2030 milli prioritetlərdə də 5 əsas istiqamət birbaşa qeyri-neft sektorunun inkişafı ilə bağlıdır. Son illər həm qeyri-neft sektorunun inkişafı, həm də qeyri-neft məhsulunun ixracatında artımlar müşahidə olunur. 2022-ci ildə ilk dəfə olaraq Azərbaycan qeyri-neft ixracatı 3 milyard dollardan çox oldu. Bu, müstəqillik illərində ən böyük rəqəm idi. Eyni zamanda bu ilin ilk rübündə Azərbaycan qeyri-neft məhsulunun ixracatı 1 milyard dollara yaxınlaşıb. Bu da təbii ki, müstəqillik illərində rekord rəqəm olaraq qiymətləndirilir. Millət vəkili deyir ki, son illərdəki iqtisadi artım birbaşa qeyri-neft sektoru hesabına formalaşıb. Qeyri-neft sektorunun inkişafı həm də yeni şeylərin yardırılması və xüsusən də məşğulun təmin edilməsi baxımından vacibdir. Növbəti dövrlər üçün də qeyri-neft sektorunun inkişaf etdirməsi, iqtisadiyyatın diversifikasiyası, xüsusən də Qarabağ və Şərqi Zəngəzurda iqtisadiyyatın formalaşması və reinteqrasiyası qeyri-neft sektorunun inkişafı üçün yeni imkanlar yaradacaq. Ölkəmizdə qeyri-neft sektorunun inkişafı əsasən emal sənayesi, kənd təsərrüfatı, turizm, rabitə, eləcə də yüngül sənaye sahələri üzrə təmin edilir. Bununla yanaşı Azərbaycanın bərpa olunan enerji mənbələri üzrə yüksək potensiala malik olması da bu sahənin inkişafına öz töhfəsini verir. Üsailə Mustafayeva, Əziz Əzizov, ATV Səhər. ATV Səhərdə qaynar xəttə fəaliyyət göstərir. Sosial problemlərin həlli istiqamətində qaynar xətt komandamızda dayanmadan durmadan çalışır ki, problemlər öz həllini tapsın. Bu dəfə də tikinti təhlükəsizliyinlə danışacağıq. Bəli, daha dəqiq desək, işçilərin fərdi mühafizə vasitələri olmadan çalışmalarından. Əməkdaşlarımız tikilməkdə olan bir neçə binada olub və məsələni elə yerində araşdırıblar. İş qəzalarının baş verdiyi yerlərdən biri də tikinti sahələridir. Bu qəzalar bəzən ölümlə də nəticələnir. Bəs görəsən, paytaxtda tikilən binalarda təhlükəsizlik necə qorunur? Apardığımız müşahidələr vəziyyətin heç də ürəyaçan olmadığından xəbər verir. Elə binalar var ki, orada işçilər fərdi mühafizə vasitələri olmadan çalışırlar. Ekspert İlmar Nurəliyev bu halı düzgün hesab etmir. Tikinti sahəsində çalışan bütün avadanlıqlar, quyğular, mexanizmlər, hündürlükdə iş, qaldırıcı kranlar, ağır tonlajlı nəqliyyat vasitələri, kimyəvi tərkibli tikinti materialları, yəni bunlar hamısı özündə kifayət qədər təhlükəni ehtiva edən bir amillərdir. Ona görə mütləq qayda tikinti sahəsində texniki təhlükəsizlik qaydalarına, əməyin mühafizəsi qaydalarına, işçilərin fərqli mühafizə vasitələri ilə təchiz olunmasına, kollektiv mühafizə vasitələrinə, işçilər hündürlükdə işləyirsə mütləq qoruyucu, belə deyək, kəmər olmalıdır. Bəs işçiləri fərdi mühafizə vasitələri olmadan çalışdıran şəxsləri hansı cəza gözləyir? Əməyin mühafizəsi qaydalarının pozulması, o cümlədən həmin qaydaların tərkib hissəsi kimi işçilərin müəyyən edilmiş müddətlərdə və tələb olunan çeşidlərdə xüsusi geyim, xüsusi ayaqqabı və digər fərdi mühafizə vasitələrinin verilməməsinə görə 500 manata 1000 manatlıq məbləğdə cərimə nəzərə tutulmuşdur. Hər şeydən öncə həyatları təhlükə ilə üz-üzə qoymaq olmaz. Ona görə də tikinti sahələrində bütün təhlükəsizlik qaydalarına əməl edilməlidir. Rövşən Tahir, Məhəbbət Salahov, Şəhriyar Əhmədli, Cavidan İlhamoğlu, ATV Səhər. Biz bəzən bədbəxt hadisə baş verəndə onu qismətə bağlayırıq. Deyirik, qismət ömrü ora qədər imiş, amma hər şey qismətə bağlayıb belə laqeyd, soyuqqanlı şəkildə elə təhlükənin içində işləmək də olmaz. Təbii ki, o təhlükəsizlik qaydalarına əməl olunmalıdır. Yəni, qismət o demək deyil ki, git təhlükənin içində keç ki, iş bilmişəm, qismət. Allah saxlayırsa, məni saxlayacaq, qoruyursa, qoruyacaq. Yox, elə deyil. Allah deyir, sən həm də özün özünü qorumalısan. Yəni, bizim özümüzün üzərimizə düşən bəzi şərtlər var.
Qaynar xəttdə bir çox mövzulardan danışırıq. 055-214-99-94 bizim qaynar xətt nömrəmizdir. Sizi narahat edən sosial problemləri bizə qaynar xətt vasitəsilə çatdıra bilərsiniz və biz də çalışacağıq ki, adayatı qurumlara bu problemləri çatdıraq və problemlər öz həllini tapsın. Bir daha qeyd edirəm, hazırda gördüyünüz nömrələr həm də bizim qaynar xətt nömrəmizdir. Ora problemlərlə müraciət edə bilərsiniz. Söhbət 055-214-99-94 nömrəsindən gedir. Və deyirlər ki, Ramazan ayında yaxşı əməllər daha çox savab hesab olunur. Bu baxımdan düşünürəm ki, bizim də müəyyən savablarımız var. Çünki neçə insanı sevindirmişik və çalışmışıq sevindirməyə ən azından, yəni xoş niyyətimiz olub, niyyət də əsas şərtdir axı. Ümumiyyətlə, Ramazan bayramını yaşayırıq və Ramazan ayını yaşayırıq və artıq Ramazan bayramına sayılı günlər qalıb. Bu ayın bir çox fəzilətləri var, yəqin bundan da xəbərdarsınız. Bunlardan biri də mübarək ayın sonunda fitrə zəkatı və fidyə verməkdir. Bu əməlləri necə etməliyik? Ümumiyyətlə, bu hər zaman aktuallaşır. Kimsə onu pul məbləği ilə etmək istəyir. Orada da vurgulanır ki, nə qədər olmalıdır, hər hansısa bir qidanı ala biləcək qədər məbləq olmalıdır və s. Orada bir çox detallar var. Ona görə də aydınlıq gətirməyə çalışdıq ki, siz də mövzudan agah olasınız. İslam dünyasının iki ən böyük bayramından biri Ramazan bayramıdır. Həmin gün səhər vaxtı güsül almaq, ətir vurmaq, təmiz və səliqəli libas geyinmək, insanları təbrik etmək, qohumlarla görüşmək savab əməllər hesab olunur. Bu bayramın fəzilətlərindən biri də fitrə çıxarmaqdır. Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının üzvü Hacı Surxay Məmmədli bildirir ki, hər bir müsəlman fitrə zəkatı verməlidir. Fitrə zəkatı təbii ki, hər bir müsəlmana vacibdir. Fitrə sözünün mənası yaradılış mənasındadır, fitrət sözündəndir. Birinci insan öz yaxınlarına, əgər yaxınları yoxsa, kənara çıxmaq lazımdır, o fitrə zəkatını vermək lazımdır. Çalışdığımız qədər fitrə zəkatını gün ərzində vermək lazımdır ki, çünki o bayram əhvallı ruhiyyəsi, qoy ehtiyacı olan insanların da evlərində o bayram şənliyi hiss olunsun. Yəni, fitrə zəkatını gecikdirmək məqbul sayılmır. Fitrə zəkatın miqdarı hər ailə üzvünə görə minimum 1-8 mant olmalıdır. Hacı Surxay Məmmədli bildirir ki, fitrə zəkatı çıxarmaq təkcə pul ilə deyil, ərzaqla da mümkündür. Ramazan ayında oruç tuta bilməyənlər isə fidyə çıxarırlar. Un, buğda, xurma, kişmiş, un məmulatları mümkündür. O miqdarda da çıxardmaq olar. Ramazan ayını orucunu tuta bilmirsə, müəyyən istisna problemlər olduğuna görə və gün ərzində fidyə çıxardacaq. Yəni, dediyimiz fidyə bu anlamdadır. Fidyə nədir? Gün ərzində 2 manat, 3 manat, 5 manat civarında nə qədər yeyiləcəksə, yoxsullara, ehtiyacı olan insanlara bu yardımı edəcək və eyni zamanda da il boyu sağalandan sonra günə-gün qəza oruclarını tutacaq. Ramazan Allahın bizə bəxş etdiyi nemətləri, ruzi bərəkətləri ehtiyacı olanlarla bölüşməyə, pis əməllərdən uzaq durmağa və daim şükür etməyə sövq edən aydır. Bu ayda görülən işlər insana mənəvi rahatlıq da gətirir. Asuman Pünhan, Farid Cəlloğlu, ATV Səhər. Davam edirik və xüsusi olaraq vurgulandı ki, 1-8 manat arası deyəsən, ailə üzvlərinin sayına görə, bax belə, fidyə, yəni oruc tutmayanlar fidyə zəkatı verməlidir. Və burada məncə əsas məqsəd yaxşı, niyyətin yaxşı olmasıdır. Yəni, niyyətində olsun ki, yaxşılıq edeyim, kiməsə kömək edeyim, yardım edeyim. Təbii ki, bu yalnız Ramazan ayı ilə çərçivələnməlidir. Digər günlərdə, aylarda da o yaxşılığımızı etməkdə davam etməliyik, əgər niyyətimizdə bu varsa, təbii ki. Sanki Ramazan ayı digər aylarda onu bizə vərdişə çevirmək üçün, yəni o yaxşılıq etmək istəyini artıq bir vərdişə çevirir ki, sən hər zaman insanlara yaxşılıq etmək istə. Bugün biz telefon mövzusunu müzakirə edirdik. Telefonsuz qala bilirsinizmi? Bizə Qəbələdən Aysu xanım yazır. Ümumiyyətlə, Aysu xanım hər gün bizə yazır. Onun diqqətinə görə təşəkkür edirik. Telefon gündəlik həyatımızın ən vacib hissələrindən birinə çevrilib, amma mən məcbur olmasam telefonsuz qala bilərəm. Çünki məndə telefona bağlılıq yoxdur və telefondan uzaq olduğum zaman özümü daha yaxşı hiss edirəm. Sizi də çox sevirəm yazır. Məncə burada yanaşma bir sənədir, Maya. Hər birimizdə bu ola bilər. Telefondan, virtual aləmdən daha maraqlı nəyinəsə qarşılaşsaq, biz onu kənara qoyacaq. Yəni, həyatımızda daha maraqlı nəsə olsa, hazırda bir maraqlı hadisə baş versə, sən telefondan yox, həmin hadisə ilə maraqlanacaqsan. Çünki o sənin diqqətini yayındıra biləcək qədər ya maraqlıdır, maraqsız olsa əlbəttə ki, yaxınlaşmayacaqsın. Yəni, bu qədər sadə asan. Şahlar Hümbətov yazıb bizə ki, sabahınız xeyir, nümunəvi aparcılar.
Teşekkür ederim. Teşekkür ederim. Şərəf verirsiniz. İlk öncə sizə uğur arzu edirəm. Telefon boş olan vaxt əlimə düşür. Telefonu alıb ancaq musiqiyə qulaq asıram. Ola bilər. Olar, niyə də yox. Hə, elə olduğu təqdirdə tam demək olmaz ki, bütün gün telefondasın. Niyə? Çünki sadəcə qulaqlıq vasitəsilə mahnını dinlirsən və digər işlərlə də məşğul olursan. Sabahınız xeyir. Telefon olmayanda elə bil nəsə itirmişəm. Daimi tamaşaçınız Aysel yazır Neftçaladan. Nə vaxt istəsəniz, bu armudu stəkan yəqin materialına görə yazıb bu fikri. Yazıb ki, nə vaxt istəsəniz, gələ bilərsiniz kənd həyatı Samavar çayına. Qapımız hər zaman üzünüzə açıqdır. Gələrik ya, Neftçaladan. Neftçaladan, hə. Yəni, gələ bilərik. Özə nəzərə alın ki, bizim də niyyətimiz də var. Niyə də yox, gələk o gözlər. Belə tam ürəklə dəvət edirlər, amma birinizin evinə qonaq gəlsək, digər izləyicilər küsə bilərlər. Ona görə də elə canlı yayımda sizin hər birinizin qonağı olmaqla kifayətlənirik. İzləyicimiz Şəkinin Qozlu Bulaqlı kəndindən yazıb bizə, deyir ki, deməli, borcu olanın fitrə verməməyi olar, ya verməlidir mütləq? Çox xahiş edirəm, cavab yazasız. Borcu olanın fitrə verməyidir. Yəni, borcu var. Maraqlı sualdır əslində. Bunu çalışaraq cavablandıraq və cavabını tapaq və cavabı öyrənək sizlə bölüşək. Saat 9 tamamdır. Birazdan ifaçı qonağımız da bizlə bərabər olacaq. Xəbərlərdən də agah olacaqsınız. Zövq oxşayan ifaları ilə tamaşaçı sevgisi qazanan Fuad Musayev ATV Səhərin qonağı olub, səhərimizə bir başqa rəng qatacaq. O qədər maraqlı mesajlar əldə edirik ki, sizdən hətta deyirəm ki, Abbas, daha bir izləyicimiz də yazıb ki, nümunəvi aparcılar bu yəqin təsadüfü deyil. Təşəkkür edirik sizə, çox sağ olun. Yəni, siz dediniz, nə bilim. Minnətdarıq sizə həqiqətən də dəyər verdiyiniz üçün bizlə bərabər olduğunuz üçün 2 saat yarım ərzində efirimizi izləyirsiniz. Biz də çalışırıq ki, sizə faydalı mövzulardan danışaq, xəbərlərdən agah edək. Hazırda bir xəbəri çatdıracağım diqqətinizə. Xəbəri açılsın. Deməli, Paşinyan dövlətə xəyanətlə bağlı dindirildi. Aha, Ermənistanın başnaziri Nikol Paşinyan 44 günlük müharibə zamanı dövlətə xəyanət ittihamı ilə başlanmış cinayət işi çərçivəsində istintaq orqanları tərəfindən dindirilib. Bu barədə çərşənbə axşamı Ermənistan hökumətinin başçısı özü parlamentə bildirib. O, müxalifətçi deputatlardan birinin müvafiq sualına bəli, məni dindirdilər, nə qədər lazımdır, o qədər də dindirəcəklər deyə cavab verib. Paşinyan həmçinin əlavə edib ki, müvafiq cinayət işləri üzrə 43 hərbçi təqsirləndirilir. Görək, indi bu dindirilmələrin sonu nə ilə yetinləşəcək? Cinayətin, bəli, cəzası da var. Xalqa cinayətin cəzası da lap ağır olur. Xəbərlər çoxdur. Hazırda bir avtomobildən danışacaq. Bu avtomobil artıq məşhurdur. Söhbət Türkiyənin TOG avtomobilindən gedir. Deməli, Türkiyəli nazirin TOG maşınına minən yaşlı qadın gündəm oldu. O biri dünyada soruşsalar başlığında belə bir xəbər var. Deməli, Türkiyədə, Eskişəhərdə yaşayan yaşlı qadın enerji və təbii sərvətlər naziri Fatih Döməzin xidməti maşını olan TOG-u görüb və ona yaxınlaşıb. Yaşlı qadın nazirin maşınına minmək istədiyini deyib, nazir onun bu istəyini gerçəkləşdirib. Yaşlı qadın ilk dəfə TOG-a minib, naziri Fatih Döməzə dedikləri isə sosial mediyada gündəm olub, o biri dünyada soruşsalar, TOG-un yanında dayandıq, mindik demək istərdim deyə qadın bildirib. Burada hətta videoda var. Bilməm, səsini siz ötürə biləcəyik yoxsa yox. Mən səs verməyə çalışacağım. Belə tutun, mikrofona yaxın olsun. Amma səsini eşidə bilmirik, əfsuslar olsun. Deməli, yəni dediklərimi sırf elə həmin diyaloqda da səsləndirir. O birisi dünyada soruşacaqlar ki, TOG-a minmisiniz ya yox? Hə, bilməyəm, bu diyaloqu niyə aparıb. Tam təfərrüatına vara bilməyəcəm. Rusiyada COVID-19-un yeni və daha yoluxucu variantı aşkar edildi. Belə başlıqlı xəbərlər bizi bizdən alacaq həqiqətən də. Bəxtəvər başımıza. Rusiyada koronavirusa daha yoluxucu, lakin daha yumuşaq, aha, burası yaxşıdır, daha yumuşaq formada keçirilən Arktur adlı XBB 1.16 subvariantının daşıyıcıları müəyyən edilib.
Bildirilir ki, artık ülke üzere virusoloji bazada bu subvariantlarla bağlı ilk genetik ardıcıllıq var. Bu subvariantın ilk dəfə Hindistanda müəyyən edilib, vurğulanır. İlkin məlumata görə Arktur daha yoluxucu ola bilər, lakin çox patogen deyil, yəni onun yaratdığı xəstəlik yüngül formada davam edir. Bax, bu artıq sevindirici oldu ki, yəni yoluxduqları təqdirdə yüngül formada davam edəcək. Rusiyadan bir xəbərimiz də var. Deməli, Rusiyada dəmir yol vağzalının damına dron düşdü. Rusiyanın Volgograd şəhərində dəmir yol vağzalına damına Mavic 2 kameralı dron düşüb. Kvadrokopteri buraxan şəxsin Volgograd Tibb Universitetində təhsil alan Səid adlı Yəmən vətəndaşı olduğu üzə çıxıb. O artıq saxlanılıb. Stansiya əməkdaşları şübhəli əşya barədə polisə məlumat veriblər. Qəzaya uğrayan drona baxış keçirilib. Dindirilmə zamanı dronun sahibi bildirib ki, heç kimə cəsusluq etməyib. Sadəcə şəhərin görməli yerlərini kopterdən lentə almağa cəhd göstərir və salam, o da uğursuz başa çatıb. Deməli, bilirik ki, 2024-cü ildə Olimpiada baş tutacaq Parisdə, amma deyirlər ki, Paris Olimpiadası baş tutmaya da bilər hətta. Görəsən, niyə? 2024-cü ildə keçirilməsi planlaşdırılan Paris Olimpiadası baş tutmaya bilər. Belə ki, Fransada Olimpiadaya qarşı hərəkat baş yaranıb. Oyunların təxirə salınmasına səbəb Prezident Emmanuel Macronun təşəbbüsü ilə həyata keçirilən pensiya islahatı ola bilər. Hazırda etirazçılar Olimpiadadan hakimiyyətə təzyiq rıçağı kimi istifadə edirlər. Onlar Paris Olimpiadasının ləğvi təşəbbüsü ilə çıxış ediblər. Müvafiq müraciət sosial şəbəkələrdə yerləşdirilib. Lakin hələlik ki, konkret adımlar atılmayıb. Görəsən, sonu necə yekunlaşacaq, bizə də maraqlıdır. Görünür, vəziyyət o qədər də yaxşı deyil. Yəni, tam qayğısına qala bilmirlər xalqın. Söhbət Fransadan gedir, yəni orada olimpiyadanın keçirilməməsi ilə bağlı etirazlar da artıq baş qaldırır. Bilyard üzrə dünya çempionatında qalma-qal baş verib. İngiltərənin Sheffield şəhərində keçirilən snooker üzrə dünya çempionatı 3-cü oyun günündə artıq mühitin mühafizəsi fəallarına görə dayandırılıb. İnsident Robert Milkinson və Joe Pair arasında ilk tur maçı zamanı baş verib. Görüntülər də var, gəlin görüntüləri izləyək, deyir 100. Danışmaqdansa bir görmək yaxşı, bilməm elə deyiblər yoxsa yox, amma burada görmək mütləqdir, vacibdir. Çünki hazırda siz görürsünüz, bir etiraz kimi o rəngli tüstünü ora buraxır və dərhal müdaxilə etməyə də çalışırlar. Bu qədər, vəssalam, başqa işinə baş verməyib burada. Fotolar da var, fotolar da göstərim, sizə baxın. Sonra da heç nə, tutub aparıblar onu. Bir xəbər də var. Çempionlar Liqasının finalı İstanbulda keçirilməyə bilər. Görəsən, bunun səbəbi nədir? Çempionlar Liqasının final oyununun ev sahibliyi hüququ İstanbuldan alına bilər. UEFA mayda Türkiyədə baş tutacaq prezident seçkisindən sonra ölkədə yaşana biləcək hər hansı qarışıqlıq səbəbindən alternativ plan hazırlayır. Daha əvvəl iki dəfə 2020 və 2021-ci illərdə koronavirus pandemiyasına görə İstanbul finala ev sahibliyi edə bilməyib. Bu il həlledici görüş iyunun 10-unda təşkil olunacaq. Türkiyə prezidenti seçkisi 14-də keçiriləcək. Xəbərlərdən bu qədər, sizə çatdıracaqlarımız bu qədər. İndi isə bir bağlantımız olacaq. Bəli, Skype bağlantımız olacaq. Elnur Niftəliyevlə, Asan Xidmətin şöbə müdürü, İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Elnur bəy hazırda bizi eşidirsə, buyurun Elnur bəy, sabahınız xeyir olsun. İşləriniz asan da olsun, avan da olsun. Hər vaxtınız asan olsun, mən də sizi tamaşaçı İtalyan Regional Asan Xidmət Mərkəzindən salamlayıram. Artıq ötən gün bildiyiniz kimi ölkə başçısının iştirakı ilə 25-ci Asan Xidmət Mərkəzinin açılışı gerçəkləşdi və İtalyan Regional Asan Xidmət Mərkəzi artıq ilk vətəndaşlarını qəbul edir və bugündən etibarən 25-ci mərkəzimiz də vətəndaşların xidmətindədir. Və eyni zamanda onu bildirim ki, bu mərkəzimizdə və digər mərkəzlərimizdə olduğu kimi dövlət orqanları, özəl şirkət və müəssisələrin 360-dan çox xidməti vətəndaşlarımıza təqdim olunacaq. Və bilirsiniz ki, əksər xidmətlər üzrə qeydiyyat məhdudiyyəti aradan qaldırıldığından, qeydiyyat məhdudiyyəti olmadığından demək olar ki, bütün vətəndaşlarımızın xidmətindədir Səryan Regional Asan Xidmət Mərkəzi. Qonşu rayonlara nəzər salsaq, elə Səryanla birlikdə Neftçala, Biləsuvar, Şirvan rayonlarında 426 mindən artıq
vətəndaşımız qeydiyyatdadır ki, bu vətəndaşların da işi daha da asan olacaq bu mərkəzə gəlməklə. Və bu mərkəzimizdə eyni zamanda ərazisində geniş bir park salınıb, uşaq əyləncə meydançası, istirahət mərkəzi var. Və bir sözlə bura gələn bizim vətəndaşlarımız həm də buranın bu istirahət imkanlarından istifadə edə biləcəklər, kafesindən istifadə edə biləcəklər. Əməkdaşlarımızın sayı 205 nəfər nəzərdə tutulub mərkəzdə. Könüllülərimiz də var, bilirsiniz ki, Asanın fəaliyyətini könüllülərsiz təsəvvür eləmək olmur. Və könüllülərimizin də sayı burada 45 nəfərdir. Hazırda mərkəzin ikinci mərtəbəsindən də sizə nümayiş elətdirməyə çalışıram. Səlyan Asan Xidmət Mərkəzini. Və burada 4 mərtəbəli bir bina inşa olunub. Bu 4 mərtəbəli binada eyni zamanda InnoLand, İnkubasiya və Akselerasiya Mərkəzi də fəaliyyət göstərəcək ki, bu da region gənclərinin bura üst tutması ilə startup-ı ideyaları olan gənclər burada öz ideyalarını gerçəkləşdirə biləcəklər. Çox teşekkür ederim. İtalyanlılar adına çok sevindi çünkü bundan sonra işleri asan olacak. Ve Elnur Bey size bu video turu için teşekkür ederim. Çok dəqiq bəli, əməli başlı bile Salyan Asan Xidmət Mərkəzində her gülşesinden, her küncündən bize gösterdiğiniz güzel görüntünü təqdim etdiniz. Teşekkür ederim size. İşleriniz həmişə asan olsun. Ve kısa fasilədən sonra yeniden beraberik. Zövq oxşayan ifalarıyla tamaşaçı sevgisi kazanan Fuad Musayev ATV Səhərin qonağı olub, səhərimizə bir başqa rəng qatacaq.
Teşekkür ederim. Sabahınız hayır olsun. Sabahınız hoş geldiniz. Sizsiz. Hoş gördük sizi. Hoş gördük Maya Hanım. Sizle selamlıyorum. Hoş gördük sizi. Hoş selamlıyorum. Əhvalınız yaxşıdır. Sadəcə bir sualımı bağlanacağım. Bilmem bu ne dərəcədə doğru sualdır. Bu bütün Leylalara həsr olunur yoxsa burada xüsusi bir Leyla xanımdan söhbət gedir? Əlbəttə, bütün Leylalardır. Analarımıza, bacılarımıza həsr olunur. Və musiqisi də, onu deyim ki, Faiq Sücəddinova məxsusdur. Ne gözəl. Xalq artistidir. Tamaşaçıları salamlayıram. Bayram ərafəsindəyik, necə deyərlər. Ramazan bayramımız mübarək olsun hərbinizə. Bol bol ruzi, bərəkət. Ən əsası da can sağlığı. Təşəkkür edirik Fadım Hanım. Siz gələndə biz bildik ki, keyfiyyətli musiqidən danışacaq, yaradıcılıqdan danışacaq, başqa kənar söhbətlər onsuz da olmur heç vaxt siz gələndə. Çox sağ olun ki, bizi yaddan çıxartmırsınız, dəvət edirsiniz. Biz təşəkkür edirik. Fadım Əlim, yaradıcılıqla bağlı ilə başlayaq ki, xeyli işlər var, yeni işlər var. Onlardan istərdim danışaq. İşləri artıq görmüşük. Bilirsiniz ki, biz İdarə Edib Sarayında bir neçə gün əvvəl Konsert verdik Eyüp Yaqubovdan 2 gün. Hı-hı. 2 gün bizim konsertlərimizdə izdiham, anşlaq yaşandı. Tamaşaçılara çox sağ olun deyirik ki, yəni gəlib qiymət verirlər, yaxşı musiqini dinləyirlər, biz də əlimizdən gələni edirik. Eyüp mənimlə bərabər edirsiniz. Mənə orada maraqlı məqam olan siz nədir? Janrın uyğunlaşması, səsin uyğunlaşması. Çünki deyirlər bərabər ifa eləyəndə, duet oxuyanda təbii ki bunu tam dəyərləndirə bilmərik. Bizdə hər kəsin məsəl üçün Eyüpün öz çıxışı var, mənim öz çıxışım var. Cavan Zeynalovun başqa çıxışı var. Cavan müəllimdə başqa rəng qatır. Amma nə qədər də duet olmaz, o konsertdə onların bir yerdə ifa eləməsi, eyni konserti bölüşməsi müəyyən bir bağlılıqlar, müəyyən bir proqramı elə qururuq ki, bilirsiniz, məsələn, Eyüpün öz janrı var, özünə məxsus. Yəni, bilirsiniz ki, Eyüp Bakı şansonunu mahir ifaçısıdır və peşəkardır, Respublikan xalq artistidir. Mən estrada sahəsində, yəni estradanı təmsil edirəm. Cavan müəllimdəki bizim o vaxt səslənən, yəni bizim kökümüz, bünövrəmizi təqdim edir. Ona görə mənə elə gəlir ki, tamaşaçı darıxmır. Çünki biz tamaşaçılardan kommentlər də alırıq, zənglər də alırıq. Konsert bir istiqamətdə deyil. Başa düşürsünüz. Orada məsəl üçün Eyüp sevərlər də var, Fuad sevərlər də var, Cavan sevərlər də var. Ona görə hər kəsin zövqünü... Başqa zövqünün eyni janrı yox, sadəcə keyfiyyəti bir araya gətirmişsiniz. Əlbəttə, əlbəttə. Biz əsas keyfiyyətə önəm veririk. Nəyə görə? Çünki insanlar o necə deyirlər, o keyfiyyətli musiqidən darıxıblar. Bəli, biz bugün darıxmağa qoymayacaq tamaşaçıları. Sənətdən danışırıq, əsl musiqidən, belə deyim, əsl sənətdən danışırıq. Həm də bugün bizim mövzumuz var idi. Biz bugün telefondan danışırıq. Düzdür, əsl sənətlə məşğul olmaq üçün gərək bu telefondur, sosial şəbəkələrdir. Ümumiyyətlə, sosial şəbəkədəki fikirlər, rəylərdir, bu trenddir, filandır. Gərək bunlardan biraz uzaq olasan ki, tam keyfiyyətə xidmət edə biləsən. Yəni, mövzunun birbaşa sizə də bağlılığı var, bunu birazdan müzakirə edəcəyik. Amma bizimlə canlı bağlantıda əməkdaşımız Nigar Cahangir var hazırda. Biz həmkarımızı salamlayırıq. İşi birbaşa telefondan keçən, yəni telefonsuz qalması mümkün olmayan. Yəni bu artıq onun işinə çevrilmiş insanların yanındadır. Görək onlar nə edirlər. Sabahın xeyir olsun Nigar. Buyur. Salam dostlar, sabahınız xeyir olsun, xoş gördük sizi və bizi izləyən bütün ATV səhər izləyicilərini salamlayıram. O cümlədən qonağımız Fuad Musayevi də salamlayıram. Bəli, bugün efirdəki sual belədir ki, mövzu belədir ki, telefonsuz qala bilirsiniz. Elə insanlar var ki, telefon onların işi deyil, onlar telefonsuz da qala bilər. Bu bir növ onlarda asılılıq halına alır. Amma elə insanlar var ki, elə sizin də qeyd elədiyiniz kimi, həmin o insanların işi telefonsuz deyil, yəni sırf telefon onların işidir. Və həmin o işdə elə bilavasitə bizim həyatımızın əhəmiyyəti deməkdir, həyatı bir məsuliyyətdir, belə deyim. Elə ona görə də biz bugün təcili tibbi yardımın çağrı mərkəzindəyik. Gördüyünüz kimi hazırda onlar iş başındadırlar. Düzdür, mən heç istəmirəm onlara mani olum, amma onların iş prinsipi haqqında danışmaq istəyirəm. Elə yanımda bir tibb bacısı var. Salam, sabahınız xeyir olsun. Buyurun. Özünüzü təqdim edin. Əliyə və Ruhiyə. Ruhiyə xam, bağışlayın ki, sizi işinizdən biraz belə alıram. Növbə ərzində neçə çağrı qəbul edirsiniz? Biz ümumi növbə ərzində mən öhdəmə düşəmişsə 200-250 arası çağırır, zəngə cavab veririk.
İş prinsipiniz necədir? Zənglər birbaşa bura gəlir? Bəli. Öncə çağırış daxil olur. Bura biz bunu yani kabul ettikten sonra ötürülür növbəti zala, ötürmə zalına. Orada çağırışlar çeşitlənərək ərazi üzrə rayon bölmələrinə təcil yardımı ötürülür. Hazırda saat 9-da başlayırsınız işini, 8-də yoxsa? 8-də başlayır. Hazır indiki vaxta qədər neçə zəng qəbul eləmişsiniz? Hal-hazırda çağırışlar səhər az olduğuna görə 1-2 yəni çağırış hələ ki azdır. Axşama doğru yəni çağırışların sayı çoxalır. Arzu eləyək ki, elə sayı artmasın, daha az olsun. Mən sizi çox narahat eləmiyim. Çox sağ olun, təşəkkür edirəm, yorulmayın. Sağ olun, çox sağ olun. Deməli, bura gələn zənglər, bura çağrı mərkəzidir. İlk olaraq bura qəbul olunur bu otaqda. İkinci otaqda isə artıq zənglər bura ötürülür. Mən burada da istəyirəm ki, bir tibb bacısına yaxınlaşım. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Çox qısa sizi narahat eləyəcəm, belə deyim. Ora qəbul mərkəzidir, burası ötürmə mərkəzi. Bəs burada iş prinsipi necə olur? Çağırışlar daxil olur. Həmən çağırışları bizim 103 dispeçerləri qəbul etdikdən sonra, həmən çağırışlar bizim kompüterə ötürülür. Ötürüldükdən sonra biz həmən çağırışları icra edirik. Yəni, hara yaxındırsa, çeşidləməklə hara yaxındırsa, ərazi üzrə yaxın ünvanları ötürürük. Və ötürdükdən sonra radio vasitəsilə həkimə çağırışı ötürürük. Ötürdükdən sonra monitor vasitəsilə, GPS vasitəsilə izlənilir. Yəni, ünvana çatana qədər biz onu izləyirik. Yəni, tapa bilmirsə, kömək edirik. Yəni, ünvana çatana qədər həmən həkimə çağırışa yola salırıq. Hər bir işin öz məsuliyyəti olur. Nədir sizin işinizin sizcə məsuliyyəti? Məsuliyyəti var bizim işin. Yəni, biz öz işimizdə çox məsuliyyətliyik. Yəni, çalışırıq ki, əsas çağırışları yəni, daha tez, yəni ürəkdir, avtoqazalardır, sudurqalardır, onları daha tez ötürək. Yorulmayasınız, sizə zənglərin sayını daha... Təşəkkür edirik həmkarımız Nigara və onun müsahiblərinə çox sağ olsunlar. Elə vurğuladığı kimi tək ora gələn zənglərin də sayı az olsun. Bəli, amma onlar telefonsuz qala bilməyən. Yəni bizim mövzumuzun yeganə tərəfidir ki, onlar telefonsuz qala bilmirlər və qalmamalıdırlar. Çünki işləri bundan ibarətdir. Siz necə, Fuad bəy, telefonsuz nə qədər qala bilərsiniz? Sənət adamları mənə elə gəlir ki, telefonsuz qala bilməzdir. Çünki bizim işimiz ən birincisi ondan asılıdır. Bilirsiniz ki, hər kəsin öz mini televiziyası var, hər müğənninin, hər bir sənət adamından. Ona görə mən də çətin məsələ. Bir dəfə çox yorulmuşdum telefondan. Ümumiyyətlə, mənim sosial şəbəkələrdə də bir neçə profillərim var və hamısı aktiv işləyir. Özüm işlədirəm. Bir dəfə elə qərara gəldim, yoruldum. Dedim, bir başqa adıma həvalə edeyim telefonumu və zəngləri də qəbul eləsin və bunda üstündən bir neçə gün keçmişdi. Dedim, bir yoxlanış edeyim, zəng edeyim, görüm bu adam cavab verəcək mi? İki dəfə zəng edədim, gördüm, cavab vermir. Sonra axşam tərəf bir də zəng edədim, gördüm, yenə cavab vermir. Fikirləşdiniz ki, elə alınmır nəsə? Gördüm ki, yox, bu adam dedim, bizim də işimiz telefonla bağlıdır. Məsəl üçün, toy şənliklərinə sifarişlər götürürük, nə bilim, bax belə müxtəlif tədbirlərə. Ondan sonra artıq dedim ki, yox, mənə elə gəlir ki, müğənni öz işini, sənət adamı, ümumiyyətlə, öz işini özü aparsa daha yaxşı olar. Amma sizə də çətin daxı, yaracı işləriniz var, efir var. Siz təsəvvürünüzə gətirin. Qoşu kanalda da çalışırsınız. Siz təsəvvürünüzə gətirin, mən Big Band-in bədi rəhbəriyəm bu, hansı ki biz konsert proqramları ilə çıxış edirik. Sonra özümün estrada qrupum var, FM Express qrupu. Ondan əlavə ictimai adını yaxşı, başqa çıxış. Yox, qonşu kanaldır, burada da var, ictimai televiziyonu. Bir verilişim musiqi tərtibatçısıyam, orada da mənim orkestrim çalışır. Kifayət qədər çox işdi bu. Çox işdi, ona görə həm də telefon, arada olur, yoruluram, çox yoruluram, nə bilim. O, fiziki yorğunçuluq deyil. Yəni, bu sizdə asıllıq deyil, sadəcə məcburiyyətdən siz ifadə etməlisiniz. Əlbəttə, əlbəttə. Bunları mən etməsəm, mənə gəlir ki, işimiz də o qədər də yaxşı olmaz, getməz. Gələ özün öz işini aparasan ki, yaxşı olsun hər şey. Amma adam var, telefonla klip çəkir, telefonu ilə paylaşır, telefonu ilə səs yazır. Bəli, bəli, yazılır. Məsələn, mən olur tədbirlərdə görüşüb, baxıram, müğənlər yanlarında, məsəl üçün, videograflar gətirirlər, hansı ki, sırf o işlərlə məşğuldur. Düzdür, tədbirlərdə, konsertlərdə artıq mən onu özüm eləmirəm.
artılışı görənlər var. Amma çalışıram ki, ümumiyyətlə öz bütün işlərimi özüm nəzarət edeyim. Hər şey nəzarət altında olmalı. Belə insanlar var. Yəni heç kimə etibar etmirlər ki, ən mükəmməlini özüm bilirəm. Məndən yaxşı edə bilməz zəiflər. Mən özüm daha yaxşı. Fəqət sizdən də gözəl sizin mahnıları heç kim ifa edə bilməz. Qısa fasilədən sonra yenidən Fuad Musayevi dinləyəcəyik. Gözünüz ATV Səhərdə olsun.
Badar elə ki, rəqs eləsin. Mən bilirsiniz, mən hər zaman ümumiyyətlə bizim o vaxtki oxunan, ifa olunan estradamıza, musiqimizə müraciət edirəm. Bu mahnı 80-ci illərdə o vaxtı səslənibdi. Allah rəhmət eləsin, Cəfər Beybutov belə bir gözəl estrada müğənnisi var idi. Azərbaycanda ən çox da Flora xanımla onun duetləri olardı. Bax, Cəfər müəllimin repertuarından bu mahnı. Mikail Vəkilov söz musiqisini yazan, Karvan qrupunun bütün o hit mahnılarını yazan və sözləri Dilvaziyə məxsusdur. Fəz, mən bu sevindirici bir haldır. Niyə? Çünki, misal üçün, hər kəs bunu eləmir də. Musiqinin tarixini araşdırırsınız. Bizim ötən mahnıları yenidən yada salırsınız. Sizin də ifanızda kimsə dinləyib bir başqa yanaşma da eləyə bilər təbii ki. Əlbəttə, əlbəttə. Mən hətta Mikail Vəkilov hal-hazırda Los Angeles-də yaşayır, Amerikada yaşayır. Bir müddət öncə gəlmişlər. Gəlmişlər, Kervanın yübileyinə gəlmişlər, buradaydılar. Mikail müəllimə zəng elədim, icazəsini aldım, necə deyərlər. Və xeyir duasından mahnını ifa etmişəm. Konsertlərdə də səslənir mahnını. Yəni, illər öncə artıq 40 ildə demək olar, 40 ilə yaxın. Amma icazəsini almışsınız yəni. Mütləq, əlbəttə. Mahnının, necə deyərlər, sahibi var, bəstəkarı var. Ümumiyyətlə, mənə elə gəlir ki, müraciət edəməm. Bax, mənə dünənləri bir nəfər zəng edibdir ki, mən repertuarımdan, sevgidən danışaq mahnısı var. Gənc istedadlardır, deyil, biz yeni nəfəs vermək istəyirik mahnıya. İfa etmək istəyirik. Dedim, lap yaxşı, mən sevinirəm dağdan belə bir şey olanda ki, yəni mənim mahnılarımı müraciət edirlər və yenidə mən özümə də maraqlıdır ümumiyyətlə. Mənim mahnımı başqa insan, başqa tərzlə, başqa bir aranjımanda mı, necə ifa edəcəkdir? Ona görə həmişə xeyir dua verirəm ki, oxuyun. Əslində, bu da bir peşəkarlıq nümunəsidir. Rəşad Məcid həmişə deyir ki, müəllif hüquqlarına hörmət də bir peşəkarlıq nümunəsidir. Yəni, bunu aşılamaq və... Bir etikadır. Bəli, bu, eynə, həmin söz yerinə düşdü ki, bu etikadır. Əlbəttə, əlbəttə ki, etikadır. Mən, ümumiyyətlə, elə insan var, ümumiyyətlə, müraciət edəmir, məsələn. Mən bu yaxınlarda bir... İndi çoxdur, yəni... Adını çəkməyəcəm. Bir müğənni var, tanınmış bir müğənninin, o da repertuarına müraciət etmiş. Bir qırğın dava düşmüşdü, bir haiküy qalmışdı ki, yer görəsən. Ümumiyyətlə, niyə də olmasın axı? Əgər sənin mahnılarını kimsə ifa etmək istəyirsə, oxunursa, onda sənin mahnıların yaşayır. Əslində, bu günlərdə Niyaməddin müəllimin Dünya mənim, dünya sənin mahnısı o qədər sevildi o gənclərin ifasında. Bir ara söz-söhbət gəldi ki, güya Niyaməddin müəllim narazılıq edib, narazıdır onlar. Amma sonra onların dueti təsdiqini tapdı ki, heç də bəli. Niyaməddin müəllim də həmişə gənclərə yol göstərəndir, gənclərə yol açandır. Niyə də olmasa, özü də çox gözəl də, məsələn, burada bizim dostumuz Zaur var, gitara. Bəli, çox gözəl alınır. Çox gözəl fikirdir, çox gözəl. Yenidən mahnıya nəfəs verirlər, gözəl də nəfəs verirlər, mahnı trend oldu. Mən etiraf edəcəm, ifanız kimi, səsiniz kimi, repertuarınız nümunə olduğu kimi, həm də səhnə görüşünüzdə nümunədir, nə baxımından, onun sirrini öyrənməyə çalışacağım. Necə olur ki, yaşınız əslində, lap çox da deyil əslində, az da deyil, amma gənc görünürsünüz hər zaman səhnədə. Yəni, bunun sirri nədədir? İdmanla məşğul olursunuz, yoxsa başqa bir məqamlar var? Hərəkət eləməyim, ümumiyyətlə. Nəticəsidir. Çox yedirəm, çoxlu yedirəm, piyada gəzirəm. Buna görə gənc qalmağın səbəbi budur, yoxsa bu genetik bir faktordur? Valla, onu bir Allah bilər, onu nə bilim, Allah yaradıb, yəni ki, belə. Ümumiyyətlə, bizdə nəsildə, köydə biraz yaşlaşmaq gec olur. Aha, amma da bu genetikdir. Genetikdir. Həm də musiqi ilə məşğul olan insan məncə elə gec qocalmaq. Yo, artıq yaşlaşıram da, sakalım da ağarır. Fəlbəm, sirdəti neçə yaşınız var hazırda? Hal-hazırda 48. 48, wow. Yəni 48 yaşa görə o mimik qırışlar mən deyərdim onlara. Heç də yəni yaş üzərində gələn qırışlar. Evlatlarımız da böyükdür, şükür Allah. Mən tez evlənmişəm, 20 yaşımda evlənmişəm. Səhəmizə gətirin. Mənə bir... Sizin neçə yaşınız var? Mənim 28 yaşım var, hələ də evlə deyilir. Sizin yaşınızdadır mənim evladım. Doğrudan maşallah. Ona görə də deyirlər də tez evlənmək lazım. Mən tez ailə qurmuş sayılmaram, çünki mənim 30 yaşım var, evladımın hələ 2 yaşı var. Tez evlənmək bilirsiniz, yaxşıdır, gözəl. Yaxşı, bəli. O müəyyən yaşa gəlib çatanda insan başa düşür ki, tez ailə qurmaq yaxşıymış. Amma gələk məsuliyyət taşıyasın da. Yoxdur, elə durun, durduq yerdə evlənim. Yox, əgər, məsəl üçün, mən cavanlıqda artıq bilirdim ki, mən tək anama, atama yox, mən nənəmə, daima hamısına köməkli edirdim, hamısına əl tuturdum. Yəni, mən uşaqlıqdan belə... Qayğı keş olmuşsa. Qayğı keş olmuşam.
Ona göre artık bilirdim ki mənim cibimde pul var. Və fikirləşirdim ki, mən ailəmə baxa bilərəm ona görə. Təbii ki, real olaraq maddi güc lazımdır, yəni ailəni saxlamaq maddi güc lazımdır, iş lazımdır, əlbəttə. Məsuliyyət lazımdır. O rəqabətdə qalib olmağı bacarırsınız. Bəs bugünkü gündə indi etiraf elə ki, keyfiyyətli musiqini təbliğ edirsiniz. Bunu danışmaq lazımdır. Niyə? Çünki keyfiyyətdən də danışmaq lazımdır ki, bəlli olsun hər şey. Keyfiyyətsiz musiqinin çox olması, mahnıların çox olması bu rəqabətdə sizi məncə həvəsdən salmır, çünki işlər onu göstərir ki, rəqabət əvvəllər, davam edir. Əvvəllər çox özümdən çıxırdım, hətta efirlərdə də danışırdım bu bayağı musiqilər barəsində. Amma ki, siz əgər bunu belə deyək də, dinləyici kütlə bunu istəyirsə, artıq buna heç nə edə bilməzsə. Çarə yoxdur. Yəni, bu illər-illər bu, buna gəlib biz çatmışıq bu dərəcəyə, yəni artıq neçə ildir, biz 25 ildir, 30 ildir, yəni danışırıq, danışırıq, amma xeyri yoxdur ki. Mənə elə gəlir ki, bundan sonra da o boyda da lazımdır ki, o boyda da 25-30 ildə lazımdır ki, təzdəndən biz musiqimizi, yəni o vaxtki qayda qanunlarımızı biz qaytara bilək ki, yəni Azərbaycan televiziyalarında keyfiyyətli musiqi olsun, Azərbaycan televiziyalarında məsələn, bu bayağı deyirlər, bu ara mahnıları deyirlər, efir yəni, səviyyəsinə çıxarılmasın, olsun. Sosial şəbəkələrdə olsun, məsəl üçün, YouTube kanalı var, o qədər musiqi platformaları varsa orada olsun. Amma mən həmişə tərəfdar olmuşam ki, onun ki, efirdə gözəl musiqilər səslənsin, efirdə gözəl müğənnilər çıxış eləsin. Hansı ki, siz belə götürək də, Azərbaycanda tək biz yaşamırıq ki, xaricdən də gələn qonaqlarımız var, turistlərimiz də var, insanlar hansı ki, televiziya açanda desinlər ki, nə gözəl Azərbaycanın istradası var, musiqisi var. Ən əsas da axşam gedən o proqramlar var, bizim bəzi televiziya kanalları. Yəni, musiqinin orada çoxla təşkil edədiyi bir proqram. Özdə ki, siz gələk dəvət eləsinlər. Əgər eləyə bilmirlərsə, məsəl üçün, xaiş edəsinlər, desinlər ki, biz gələk köməkliyi deyək, nəsə lazımdırsa, o barədə də köməkliyə. Ümumiyyətlə, musiqi mədəniyyətinin elə bir qolu istiqamətdir ki, çox sürətlə yayılır. Bəlkə də ən sürətli yayıla bilən mədəniyyətin o istiqamətdir. Ona görə bu sürətdən istifadə edib, məncə, yaxşını, keyfiyyətini təbliğ etməliyik ki, bu da bizim bir növ mədəniyyətimizin təbliği kimi. Əlbəttə, yaxşıya yaxşı demək lazımdır, pisə-pis demək lazımdır, bu belədir də, yoxsa biz, bilirsiniz nə edirik, biz bunu məcburən insanlarımıza, tamaşaçılarımıza göstəririk bunu. Yəni, belə çıxır ki, biz göstəririk ki, bunu deyirik ki, elə budur da, yaxşımız budur. Ona görə mən də o nəzərə tuturam ki, yaxşını çoxaltmaq lazımdır ki, alternativlər olsun. Əgər onun yerinə, məsəl üçün, başqa bir müğənnini biz göstərsək, həftədə 2 dəfə, 3 dəfə, ev olur ki, hər həftə bir müğənni çıxır, efirəyə çıxır, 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 göstər. Amma biz bugün də yaxşını göstərdik. Ona görə sevirəm. Sizin verilişi ona görə mən gəlirəm, sevirəm, mən izləyirəm sizin verilişi. Ümumiyyətlə, bilmirəm, seçimi kim edir sizdə bu müğənnilərlə bağlı? Bizdə mütəşəkkil şəkildə, birlikdə hər məli şəklində olur seçim. Yeganə siz verilişsiniz ki, ATV kanalında hansı ki, düzdür, səhər olsa da, nə olar ki, səhər hamı işə durur, gedir, hamı efirə baxır. Çox gözəl müəllimlər dəvət edirsiniz. Biz sizə minnətdarıq. O dəvət edirsiniz önərlərindən biri siz idiniz. Çox sağ olun ki, bizlə bərabər oldu. Sonda Fuad Musayevin yenidən ifasını dinləyəcək. Baş sponsorumuz Final Çaya təşəkkür edirik. Artıq 30 ildir ki, həyatımızda olan Final Çayız. Keyfiyyətini qorumaqla bir klassikaya çevrilib və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdə dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də insanlar və məkanlar dəyişsə də Final Çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiiliyini qoruyub süfrələrə dad qatan özəl günlərimizdə. Söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən Final Çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostaljanlar da yaşadı. Final Çay o bir klassikadır. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalan. Qeymimə görə Bright Butika xüsusi təşəkkürüm var. Memar Əcəmi stansiyası yaxınlığında Hüseyin Bala Əliyev 4 ünvanında yerləşir. Zövqünüzə görə qeym tapmaq istəyirsinizsə, mütləq Bright Butika baş çəkin. Bizdən bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın. Hələlik.